Hər vaxtınız xeyr olsun. Space-in efirində gəl danış görüşünüzə gəldik. Anonslardan təqdim etdiyimiz məqamları bir-bir göstərəcəyik. Masallıdan dediyim kimi bazar günü Masallıya yollandım. Çox dəhşətli olay var və çəkiliş zamanı çox şeylər bəlli oldu. Həqiqətən mi, bax indidən belə deyim, həqiqətən mi Rüfanə ölüb, öldürülüb əri tərəfindən yoxsa özü tərk edib evi. Kətdə hər kəs danışır Masallıda ki, bəs əri öldürüb, gizlədib və s. Danışacaq bir-bir, bir-bir hər bir məsələyə aydınlıq gətirəcəyik. Tağ Hüseynov salamlayırıq. Azə Hüquq Mərkəzinin rəhbəri, xoş gəlmişsiniz. Vəfə Abbasova, psixologumuz salamlayırıq, xoş gəlmişsiniz. Və İradə Əlili salamlayırıq, xoş gəlmişsiniz. Yazar və ekspert, ailə eksperti. Dünən təqdim elədiyimiz digər bir məsələ də var, xanım Bəxtəgül xanım. Buradadır. Sizdə Bəxtəgüldür, Bəxtəgül. Bəxtə, Bəxtə, yazıq Bəxt. Mikrofon. Bu ad heç... Mənasını yaşatmadı sizə? Yaşatmadı. Bu adı bilmirəm, işləmir bu. İşləyir mikrofonu. Bu adı mən anam, cavan baxdı, Bəxtəgül ilə Allahverdi Çobanın nağlı bir roman oxuyub, qovist oxuyub, o ilə əsaslandırıb qoyub, amma adım özün doğrulmirdi. Demək olar ki, Bəxtə qara qovist idi, ondan yaxşı idi mənə. Bəxtəgül elə o deməkdir, gül tesisi olur axı. Bəs ona görə çox adama gül adı qoymurlar ki, gül tesisi olur. Tamam, kaş elə elə soluydu, baxdı ama ölümlə soluydu, heç bu yerdə gəlib çıxan. O cür deməyin, o cür deməyin, görün nə qədər. Deməli, dünən təqdim edə bilmədik, bu gün yoldaşınız da danışar. Mən dəhşətə gəlirəm. Adam buradan səsləndi, imişli rayon, hətta hüquq mühafizə orqanlarına. Mən açıq deyirəm, dəhşətli görüntülər var ki, onu mən efirdə təqdim edə bilmirəm. Otun yanından, ot tayasının, evin arxasından, belə qutularda adam çəkir, göstərir ki, yəni mən istəmirəm, mənim 31 illik evimdə bu cür şeylər olsun. Mən yoruldum artıq. Və bir qızı da gətirib, indi o görüntüləri hətta təqdim oluna bilsə, olunsun burada, zəhmət olmasa, Rauf. Bir qız da gətirir evə. O qız kimdir? Mən dəhşətə gəldim o görüntüləri izləyəndə. Eyni ilə də həminki qaydada, gündə elə bilin ikisin, elə də özünə oxşararı yığır evə, mənim evimi eləyib pozğun yuvası, əxlaqsız yuvası. Necə dövdünüz? Özü də mənə onu çəkir, atır, sonra da mənə zəng edir ki, atamın anamın qəbirinə söhür, qızaban qardaşım rəhəndə, qəbirinə söhür ki, bax, mən kəfi çəkirəm deyir, sən də gedi yan tökül, ölürsən deyir, öl. 31 il o formada o evi salıb, əziyyətlər eləyir sizə, buna necə dözmüşsünüz? Çox dözdüm, çox üstün, çünki mən özüm mərsə deyənəm, el mərsəsinə gedirəm məsələn. Mən cəmatım, məsələn, elə adam olub ki, arasında qanda bas olub, mənə ora bir axsaqqal kimi, bir kərbəla kimi aparırlar. Mən onun üçün pərdilə ki, qoy mən ailəmdə problem bilinməsin. İçinə görə ən çox, adama qınyarlar axı, başa düşürsünüz. Qınyarlar ki, elmətinə çıxır, amma özü gündə, məsələn, bir hoqqanın üstündə polisə düşünə elədi. Amma mən evdən çıxmamın birinci səbəbkarı yoldaşımsa, bəlkə də birinci səbəbkarı. Onları danışacaq, səbirli olun, səbirli olun, xahiş edirəm. Onları danışacaq və qeyd edək ki, imişli də baş verib, olaylar görüntüləri də təqdim edəcək. Elə Masallının da anonsları təqdim olunsun, o cümlədən bugün təqdim edəcəyimiz mövzuların anonsları təqdim olunsun, biz başlayaq, dəhşət. Dörd uşaq anası yoxa çıxdı, əri onun axtarışına başladı. Çağırdım, Rüfanə, Rüfanə, o qalbıqa qaçdım Rüfanə. Masallıda baş verən müəmmalı olay. Xeyr, xeyr, mən ona heç bir şey, bir dənə sıtma vermamışam, döyməmişam. Rüfanə niyə balalarından imtina edir? Qoy ki, dadaş öldürüb atıb ora. Sən öldürmüsən, çıxardı ortaya. O, sağdırmı kənddə gəzən söz-söhbətlərə. Amil Xəlil aydınlıq gətirəcək. Burada atasının, anasının da günahı var. Bir ana dörd övladını niyə atar? Həqiqətən mi 29 yaşlı 4 uşaq anası Rüfanə zorakılığa məruz qalıb? Bütün sirlər bir-bir ortaya çıxacaq. Az sonra Amil Xəlilin təqdimatında Gəl Danışda mütləq izləyin. Bəli, davam edirik. Təqdim edəcəyimiz məqamlara bir-bir baxacaqsınız və görüntülərə baxaq. Görüntülər sosial şəbəkələrdə yayımlanıb. İnşallah tezliklə bizim ölkəmizdə də bağlanacaq o TikTokda. Buna inanmaq istəyirəm ki, bağlanacaq. Çünki mən də hər gün bir şeylər eşidirəm. Baxaq görüntülərə. Təzəsi açılmasın, hələ köhnələrlə bitər. Bəli, bəli. Səssiz olaraq baxaq, biz zəhmət olmasa və görün nə hallardadır. Bax, bu adam da ona görə deyir mənə, pis baxın. Bu TikTokda yayımlanıb və xanım, əriniz də bu, hə? Yoldaşınız.
Yox, indi yaşamaq hüququ veriblər ona. İkili pəncərdə də təqdim olunur. Bu sosial şəbəkədə, bu da qonşudur. Mikrofona, mikrofona, mikrofona danışın. Bəli, yaxın qonşumuzu. Bu qız kimdir bəs qız? Bu qızlar rayonun əxlaqsız qadınları. Bu da baldızımın oğludur. Bax, belə yığılırlar gündə, hələ az onu çəkən görsənmir. Hələ az çəkirlər. O evdə bir yox, iki yox, beş, altı qadın olur. İki qadın, üç qadın olur, beş, altı kişi gəlib yığılır elə. O vəziyyət yaradırlar. Sonra da atır oymaya ki, yanırsan. Vay, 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 bir abırçılıqdır ya, Allah hamd olsun, utanmırlar belə bir sosial şəbəkələrdə. Andola Allaha ki, o kişinin o evdə əgər bir müşox simət haqqı olsa, bir müşox, mən nakişi qız olaram, gələm, mən çıxaram ki, belədir, mən o müşox bildik, xaric edirəm. Bu boyda, bax, zərrə qədər abırı olan adam deyək də, yəni ki, durub, nə demək, mən biraz anlaya bilmədim, yəni istəyir yaşla əlaqədər, istəyir hər şeylə, laf elə cavan oğlana belə aibdir, elə şey eləmək. Siz bu nə yaşayışdır? Bunlar nə yiyirlər, nə içirlər? Nə yiyirlər, Vəfa xanım bunlar? Amir bəyəm, təşəkkür edirəm. Mən bilmək istəyirəm ilk öncə sizin evladınız varmı? Bəli, bir oğlan, bir qızım var. Bir qızınız, bir evladınız. Mən hərdən biri sizlə işləyəm. Dayı elə bir varlıqdır ki, biz belə görmüşük ki, dayı qapıdan içəri girəndə bir balaca oğlan əgər kənarda sigari çəkirsə, tez dişini sürtərdi ki, dayım hiss etməsin ki, mən sigari çəkmişəm. Amma burada biz baxdığımız mənzərədə dayı... Ay, Vəfa xanım, siz Allah, o da olub. Bəli. Mən birinci dəfə deyim. Yox, ümumiyyətlə, bölgələrimizdə elə adətlər qalır. Yox, sigareti çəkər, amma dayı dişimi yuyum, evə daxil olub. Siz inanın ki, mən böyük qardaşım sigareti çəkirdim. Targov da yoxdur, amma bölgələrdə qalır. Bölgələrdə, bəli. Biz bu yaşda da Allah rəhmət eləsin dayılarımıza. Hətta şəkillərinə belə baxanda onların biz yenə də özümüzü yığışdırırıq. Çünki biz dayı o qədər... Bilmirəm, mən onu izah eləyə bilmərəm, ailələrə görə, meyyalara görə dəyişə bilər. Dayılar şirin olur. Amma bu günlərin bir qadına, mən o qadına əxlaqsız demirəm, öz taytuşunu deməli, o cür edirsə, onu da TikToka çəkib qoyursa, o qadının da evladı varsa və o kişinin də bir oğlu, bir qızı var xanım söylədiyinə görə, bu nə qədər doğrudur və mən düşünürəm ki, siz çox gözəl dediniz. Bax, bu sosial şəbəkələrin bir çoxu bağlanarsa, ailələr yaşaya bilər. Və bu günlərim o qadının üzündən, deyək ki, dinlə məşğul olan bir insandır. Abrı, həyası, isməti var. Amma o kişinin də sifətindən gördüyünüz kimi, abrdan, həyadan tamamilə çox kənarda. Amma məni təəccübləndirən və təəssüfləndirən, bilirsiniz nədir? 31 illik ailənin dağılmasıdır. Yeni yetmələrin üstə yıxırıq ki, indiki gənclər gedir, ailədə oturmur. Axı, bunlar yeni yetmə deyilər. Bunlar Sovet dövründə qurulmuş ailələrin nümayəndələridir. Deməli, indiki dövrdə mən düşünürəm ki, o kişi düzgün yolun yolcusu deyil. Düzgün yolun yolcusu olan kişi oğlunun, qızının görəcəyindən utanır. Hətta xanımını kənara qoyaq. Çox təəssüf, çox təəssüf. Sosial şəbəkə demişkən, bir daha deyirəm, masallıda dəhşətli anlar yaşanıb, bir daha deyirəm, təqdim edəcəyi anonslardan və bir daha bunun altından xətt çəkərək deyirəm ki, bu bəzi sosial şəbəkələr həqiqətən bağlanmalıdır. Başda da bu TikTok. Mən inanıram ki, nə zamansa ya Mədəniyyət Nazirliyi, ya Milli Məclisdə bu barədə bir müzakirə oluna biləcək ki, həm bağlansın, həm də VPN-dir, nə də onu, nə deyirlər, o da bağlansın ki, sonradan daxil ola bilməsin. Baxın, bilməyək, həqiqətən də bir abırçılıqdır. İnanın, düzdür, indi bizlər də istifadə edirik o TikTok-dur, nədir, təzəliklə kəşf eləmişik, amma mədəni formada. Mən yazılan mesajları deyə bilərəm ki, yazılan mesajlarda axır ki, normal bir canlı gördüyü, axır ki, normal bir söhbət gördüyü. Görün, nə yerdədir orada vəziyyət. Görün, vəziyyət necədir. Vəziyyət nə yerdədir və mən həqiqətən də düşünürəm ki, Milli Məclisə bu barədə məktub yazım, həqiqətən də ki, bir qərar verilsin. Yəni, axırı yoxdur. Bizim hələ göstərmədiyimiz, bizim hələ təqdim etmədiyimiz yüzlərlə videolar, sübutlar var ki, bu TikTok sosial şəbəkəsinə görə qızlarını atan analar, oğlanlarını atan analar, hətta yaşından başından utanmayan qadın da, bax orada, hələ bu elə belədir, bu yaxşıdır hələ, belə başa düşün. Mən bir söz deyim, Amir bəy, deyir, görünən dağa nə bələdsin. İnanın mənə ki, bəlkə də bizi qınıyardılar, deyərlər, qardaş, qarşı tərəfi dindirməmiş. Düşmüşsünüz bu camadın üstünə, kişini baltalayırsınız. Bəlkə elə qadın ona elə zülüm verir, elə əziyyət verir. Qoşulsun. Adı nə idi yoldaşınızın? Amma bir də var ki, biz bu dəqiqə gördüyümüz görüntülər artıq onun kimliyini deyir. Yəni, ehtiyac yoxdur başqa söhbətə. Xanlar bəy oldu da.
Xanlar bəy qoşulsun, elə birbaşa qoşun. Çünki inanmıram ki, o indi televiziyaya baxsın, efirə baxsın. İradə xanım, buyurun. Xanım əllim, siz qəribə nə gəlir? Bu kənddə ictimai qanaq, bu kəndin ağ bir şey, axsaqqalı, qonşular və yaxud da hüquq mühafizə orqanları, yəni belə deyək də orada bir yuva formalaşıb. Belə deyək də, indi mən onun adını qoya bilmirəm nə yuvasıdır. Yəni, oradan ürün bir belə deyək də bu qonşular deyək, ictimai bir orada bir qınaq yoxdur mu? Demirlər ki, yəni, bu nədirsən, bu nədirsən? Olar xanım, bir söz deyək. Heç orada bir müzakirə edən oldu mu kətdə yəni? Var, kətdə var o söz söhbət çox gəzir. Amma bilirsiniz, hamı nədən çəkinir? Maşınımız... Uşağımızı çağırıb o yola dəvət eləyəcək. Bax, o şeyin qorxusu cəmaatı... Birinci növbədə sizin dediyiniz, etdiyiniz iddialar bu hüquq mühafizə orqanlarının işidir. Və həbs edilibmi o şeylərə görə? Dayı çəkməyin, dayı o sözü işlətməyin. Pis vərdiş deyin, çünki gedişmədir, səs bağlanır. Yox, dəfələrlə bu adam türmədə yatıb. O pis vərdişlərinə görə? Pis vərdişlərinə görə oğurluq, oğurluq. Mən də amma şöbəyə aparım, bunu faktlarını göstərim də. Deyirəm ki, bu adamı bu oğur var. Deyir ki, balaca oğurluq, deyir o. Deyirəm, məşə filan yerdə filan deyib. Mənim yoldaş, mən şöbəyə çatacağım şikayətdə. Biz Daxili İşlər Nazirliyinə bu iddialarınızı şəxsən elə mütləq Elşad bəyə çatdıraraq. Başa düşmədim. Mətbuat xidmətini. Neçə vaxtı bu belə bu yolun yolcusudursa, bəs indi nə istəyirsiniz ki ondan? Evdə rahat yaşamaq istəyirəm deyir. Nə istəyəcək? Yaşamaq hüququ var evdə. Bildim, başa düşdüm. Yəni, siz çoxdan boşanmalıydınız da, mənə elə gəlir ki, əgər bu doğrudan da belə... Pis yolu. Vaxtında niyə boşanmadınız? Yəni, siz belə çıxır ki, həmin vaxt onu qəbul eləmişsiniz. Tağım əllim, o dəfələrlə türmədə olub, Allah elə bir çox türmədə yatdığı vaxtı mənə şans verib ki, sən özü evdik. Ancaq kəş eləməyəzdim. İndi çünki çöldə qalan mənəm. O türmədə yatıb, türmələrdə yatıb. Mən onun dadını çölə daşımışam, neyinəmişəm? Bunlar hamısı keçib gedib. Alo. Görsən, bax. Ay, məlum, efirdəsiniz, normal danışın, eşdirsiniz bizi. Bax, odur, bax. Mən çəkdirəm, mən xalan qızın əstərgirəm, xalan qızın, milyonlar qardaşları alandım, xalan qızın əstərgirəm. Səbirli olun, xaiş edirəm, səbirli olun, burada xanımlar var, danışıqda. Xanlar bəy. Bəli. Xaiş edirik, etika qaydalarına uyğun danışın, onsuz da gecişmədir, səs bağlanır. Neçə illik arvadın olub bu sizin? 31 illik ailəm olub, 31 illik. 31 illik ailəm başıma bıçaq qoydurub oğluna. Nə danışırsınız? An qorxun Allaha. Başıma bıçaq qoydurub. Qurban ətin yeyəm uşaq. Qurban ətin üçün əlindən pivə içib. 34 ildə əlindən vətən uğrunda əlindən. Bəs deyir, bəs 31 ildə mənə zülüm eləyir o. 31 ildə mənə zülüm eləyirlər. Bir dəqiqə, Xanlar bəy. Bəxtəgül sizə zülüm edir, yoxsa siz ona? Mənim ailəm 31 illi, mən ailəm 31 illin içinə başıma bıçaq qoydurdu, başıma bıçaq qoydurdu. Yaxşı, bu video, ay xanlar bəy, bir dəqiqə siz... Bəs niyə boşamadın vaxtında? Vaxtında niyə boşamadın o dediyin olubsa? Boşadım, vaxtında da boşadım, başıma bıçaq qoydurdu, vaxtında da boşadım. Hə, o söhbət olan... Onların sənəsidir. Doğma xanası qızı böyük qardaşının yoldaşı olub, həyat yoldaşı. Bəs öz, bir dəqiqə, xanlar bəy, bir dəqiqə, aram. İki dənə oğlu anası, eşit girən, qulaq az. İki dənə oğlu evdə evli olalar, bir dənə qızı ərdə olalar, xanası qızı. Qoşuldu, bir kişiyə getdi. Yoldaşı əri ilə yaşamırdı deyənə, əri yaşamırdı deyənə. O xalası qızı gedib, sizi deyir yoxsa? Onun doğma ailənin problemi. O xalası qızı ayrı, bu xanımın əxlaqında problem varmı? Əxlaqında problem var ki, qoğlamışam da. Əxlaqında problem olduğunu ara boşamışam. Ay xanlar bəy, bəs bu görüntülər nədir? Siz evdə bir xanımla oynayıb sosial şəbəkələrdə yayırsınız. Oynayıram, evimdə oynayıram. Evimdə oynayıram. Yerim içirim, adını getirmişəm. Siz bu piyandır, nədə? Bunu kəsin, kəsin səsini, kəsin. Piyandır deyəsən bu, kəsin. Kəsin onu, cəddəliyin. Əxlaqdan çox kənar adamdır. Görün danışığına bax, hələ bilir efirdə danışır. Nə qədər içkili də olsa insan, biləndə ki, mən efirə, canlı yayıma bağlanıram. Çox tərbiyəsiz, çox tərbiyəsiz. Mən dəhşətə gəldim. Mənim... Əxlaqsız, ona heç kim salam verməsin. Efirdən onu təqrit edirəm, ona işaçlarım da.
Ne kendini? Sizin köpəri kəndimdə. O, bax, o kənddə heç kim o cür adamı dindirməməlidir. Elə problem odur ki, bax, bu cür insanları kənd ətrafında başqa cür rəftar ediblər və ona biraz təzik olsa, biraz başa salan olsa, xalası qızını niyə qatırsınız bu söhbətə? Amma siz də eyni şeyini qınadı deyəsən, yoxsa yox, xalası qızına deyirdi. Mən də deyir ki, gör mənim üstümdə, mənim nə axlaqıma, mən özüm məşədə... Amir müəllim, mən məşədə Kərbəlaya getmişəm. Mənim geri, heç mənim o düşdüyüm kətdəndə. Mənim baldızlarım, mən bilirsən, mənim baldızlarım ondan gizlin gəlməyi, bax, qaldığım yerlərdə yoxlayırlar. Gedirlər, o adilər küsülüyük. Nəyə görə deyir, qorxuram, nə əşəsindən, narkomanlarından qorxuram. Yaxı, o sözü işlətməyin, nəyə qulaq asın, nəyə? Sizə, doğrudan neçə ildir siz bu mərsiyə işi ilə məşğulsunuz? Haradasa biri 20 ildir. Bu söhbəti əvvəllər eləyib kətdə bacada, yoxsa yox? Yox, indi o, o yox. Yox, o bütün türmələrdə olur, mən o qazan şöyrədə daşmışam. Mən o, bir dən bəzən görsün ki, qanunun aciz qaldığı yerlər olur. Məqamlar, qanunun, düzdür. Bəzi boşluqlarımız var, bəzi yumuşaqlıqlarımız var. Mən ümumiyyətlə, belə insanlara qarşı qanunun sərt olmasının tərəfdarıyam. Təsəvvür edin ki, insan qoşulur efirə, ən son küçə söhüşləri ilə danışırsa əgər. Hər iki cümlənin biri o söhüşdən ibarətdirsə. Sonra, bax, belə o dediyim kimi baxdıq da, TikTokda, misal üçün o formada. Qardaş, bunun bir cəzasını sərtləşdirmək lazımdır. İnsanlar bilsiz nəyə görə əlləri boşalır. Deyir ki, mən bunu verəcəm məhkəməyə. Məhkəmə məni aylarla süründürəcək, illərlə süründürəcək. Axırda bilmirəm heç nə. Bunu 500 manat cərimə eləyəcəklər, yoxsa eləməyəcəklər. Təsəvvür edirsiniz. İmişli polisinə bu qədər şikayət eləyibsə, polis də deyir maraqlanmayıb. Yəni, bu da var. Buyurun. Mən nə deyirəm? Kəndin sahəyə müvəkkili var. Bunlar nədən bu, yəni, baxmırlar bu məsələləri? Elə şey olar, yəni. Onu bir əvvələ sizə deyərdim ki... Buyurun, buyurun. Mən avqustanın, 2020-ci ilin avqustanın 3 axşamı mən ballarımı döyüb, bizi pis günə qoyub, ələm istəyib çıxmışam. O dedi ki, bu maddədən də 3 karafka götürmüşəm gizlidən, satdığından. Aparmışam, zəng eləmişəm 102-yə. Zəng eləmişəm ki, gəlsinlər, bəs bizi qırır bu adam. 102 gəlib, Ərşad adında bir polis aparısı yanında 3-4 dənə ilə gəliblər. Mən onları qoymuşam stolun üstünə. Deyirəm ki, bax, bu bizim evimizi dağıdır, bizim həyatımızda, tayamızda. Bundan meşoxla var. Bunun alverçisi də bu adam. Deyir ki, xanım, bura yazdıram ki, ailə münaqişəsi üstündə davoz olub. Deyirəm, ailə münaqişəsi deyir. İndi bir dəqiqə dalına qulaq. Bu adam buna yanır, bax. Mən buna gəlib, ora-bura 102 dəfələrlə yığmışam, gedmişəm rayona. Rayonda mənim apardığım maddəyə yerin durmayıblar. Durmayıblar. Aparıb, bax, çəkmişəm, atmışam. Atmışam oy ora. Mənə deyirlər ki, siz yetişdirmişsiniz, sonra gəlmişsiniz, amma mənim kağızlarım var, nələrə müraciət eləmişəm. Mən ora şöbəyə çatmışam, mənə yoldaşım zəng edib ki, ay kül başı var. Mən zəng edib ki, poiz, uşul, mən çıxardmışam evdən onları. Mən deyir, mənə xəbər verdilər ki, yoldaşım bura narkotik gətirib. Onları çıxardım, mən meşoğu çıxarmışam. Xanım, gəl birə deyək, bu adam meşşan həyatı sürür. Və cəmiyyət üçün yararsızdır, cəmiyyət üçün qorxuludur. O kənddə, o rayonda, siz kənddə yaşırsınız rayonda? Kənddə yaşayıram. O kəndin cavanları var, belə meşşan insanlar. Belə meşşan insanlar kəndin cavanlarını da pis yola çəkmiş olur. Mən çox istəyirdim, Amir müəllim, bax, o kəndin icra nümayəndəsi var, ha. Bax, biri telefon əlaqəsi saxlayıb, görək, sahə müvəkkili var və polis idarəsində. Yəni, bir qadını bura qədər gətirəcək qədər, deyək ki, imanlı bir insandır, gətirəcək qədər və bu yaşda ailəsinin dağılması nə deməkdir? Digər ailələr də bu, belə deyək ki, çox eybəcər bir nümunədir. Bəli, bəli, mütləq. Məktəbimizin direktoru var. Nömrəsi var, məktəbimizin direktoru var. Yox, ehtiyac yoxdur. Biz təbii ki, burdan artıq məsələ ictimailəşib bir daha deyirik ki... Amin mənim, indi biz sizə bir söz deyim. Mən 3-ə axşam evdən çıxdım, 5-6 gün onun evində, gəlin atası evində, baldızımın qızı gildə qaldım, onlara sifariş gəldi, baltı ilə gəlib sizin başınızı kəsəcəm, neynəyəcəm? Ora-bura əl attım, o şöbəyə, bu şöbəyə, bunu aparada bir nömrə psixiatri xəstəxanaya. Getdim, zəng edədilər ki, evin yayası qalıb, sahibiz qalıb. Gəldim evə, 600 dənə ot kipin gətirdirdim. Baxsan, ton yarım qarğıdan təmizlədim, yığdım. Kartuşkanı yığdım, qış azıqəmiz. Yığdım, irahladım. 6-7 gün qalmışdım, sahə müvəkkili deyirsiniz. Sahə müvəkkilindən rayonda bilirəm, hansı işləşdir, şöbədə işləyir, Namiq müəllim. Gəldilər bizim həyətə. Arvatlar, qonşunun arvatları, qadınlar da gəlib, mən göz adına verib ki, Allaha şükür, evə qayıdmışam. Onların yanında gəldim, mən dedi ki, bir dəqiqə ayırdım, qardaşım da gəlib bizə.
Geldi ayrı ki, bura gel, geldim. Evimde əməliyyat aparacaq, çakırış gidəcək. Sən 3 uzağı 4 gün evi tərk elə, narahat olma, qaydasan. Dedim ki, əgər İdris müəllim, Namiq müəllim, əgər mənə çıxardarsınız birdən evimdən, mənə qorxursunuz ki, xanlar gəlir, mənə gələcəksə öldür, qoy məni öldürsün, amma ballarım bilim ki, ev tikdik, mən tikmişəm o evi, oğlum onun fəhləsi olub, evimdə yaşayacaq. O türməyə gedər, mən ölərəm, uşaqlarım yaşayar. Mənə dedi ki, ay qızı, yox, əməliyyat aparıq, ən gecə 4 gün. Mənim devlet bizə 21 baş qoyun vermişdi. Günlə əməliyyatda olur. Bəli, indi fikir verin. Əgər bunu polis şöbəsi müdafiə eləmirsə, maddi maraq nədir? 21 baş devlet bizə qoyun verib, xırda boynuzlu heyvan verib. Olar gəlin, reklam arası danışaq. Aydındır, xanım, indi sizin məsələnizlə təbii ki, hüquqi tərəfdən baxılacaq, amma bu dəqiqə bu xanımın istəyi həm rahat yaşamaq, üstə gəl, çıxarışı da var evin. Yollar da təbii ki, deyərik. Qısa bir ara verək. Xahiş edirəm, xahiş edirəm, o söhbətləri saxlayaq. 070-653-4869 bizim qaynar xəttimizdir. İstənilən halda indi yenə də danışıb əməkdaşlar. O sərxoşdur, içkili haldadır və düzgün də danışmır. Günü odur, günü odur deyirsiniz. Yəni hər gün. Mikrofona. Mənim bir oğlum, bir qızım, iki nəvəm var az yaşda. Uşaq nəvəmin başına burada vedrəni yardı. Uşağın qanını kəsə bilmədik. Aldım qucağıma ki, aparım mənə başına həkimə göstərim. Həkimlər bəlkə şöbədən kimisə çağıram, mən bundan qutaram. And ola, getdiyim Kərbəlaya, uşağı əlimdə, bax, mənə itələdi, uşağı dartdaldı əlimdən. Biz sitka balxımız var, kənd evidə. Orada üstü yeri betondur. O uşağın gözünün qabağında məbəşə 10 kuruq sürüdü. Körpə 8 yaşı var. Zəngiliyin soruşun. Bəs mən ona qədər dözdüm. Nə qədər olar, nə qədər, dinmə, bala, dinmə. Bala, oğlum deyir ki, mama, bu qədər zülmə nə qədər davam eləyəcək? 31 yaşı var mənim, 91 təbəllüd oğlum. Deyir ki, deyirəm, bala, dinmə, elbizi qınıyarı. O qədər deyib ki, mama, dözə bilmirəm. İstəyirəm ki, özümü öldürəm. O dərəcək satdır bizə. Mənim oğlum Montin əsəb distansiyonunda qeydiyyatdadır. Hamısı mənim ballarımı dəsə bilim, nəvələrim dəsə olub bu dəqiqənə. Bütün ailəmizə zərbədir bu adam. Bizim ailəmizə yox, İmişli rayonuna zərbədir. Döcür, birini döcür, vurur, heç nədən, taksi şoförünü döcüb, bax, bir icbarısı var üstündə, heç nədən, gediş o polislər ölkədə belə deyib, belə deyib müdafiəyə. Mən bilirəm, təhlükəlidir də. İnanıram, nətər oldu 30 illik İmişdirayın polis şöbəsi 2 ildir mənə qapılara salıb, mənim evimi bir narkomanın azad edəmək verəmədi. Aydındır, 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 aydındır. Mən bir sual deyilmək istəyirəm. Bəyək söylədiniz ki, məni evdən çıxartdılar ki, 4 gün çıxı və sonra siz evə qayıtdınız, yoxsa yox? Yox, qoymadılar qayıtmağa. Mən çox maraqlıdır ki, bax, sahə müvəkkili niyə belə qərəzli addım atır? Özü də ikisinin də yaşamaq hüququ var. Çünki onu... Yaxşı da, ay xanım, xayiş edirəm. O böyük iddialardır, yaxşı ki, bəzən səs bağlanır. Çünki o adam sonra sizin əlinizdə sübut yoxdur, onlarda var. Onlar deyəcək, efirdən mənə şər atıb. Mənim sübutum odur ki, göstərmişəm. Onlar aydın, onları göstəririk. Biz deyirik ki, istər polislər olsun, istər icra nümayəndələri olsun, bu ailədir, bəs icra hakimiyyətləri nə işinə yarayır? Bəs onların ailə... Kətdə icra nümayəndəsi var ki, onlar məşğul olmalıdır, yazıb pozmalıdır. Ailələrin problemləri, təkcə otaqda oturub, telefonla danışmaq deyil ki, mən götürüb gəlmişəm. Aydındır, məktub yazacaq. Tağım əli, məktub ünvanlayarıq, amma həqiqətən də fakt odur, həqiqət odur ki, bu məsələ var. Buyurun. Bir ədalətsizliyin şeyi var, deməli, nümunəsi var burada. Və həmişə deyirəm onu. Bəzən görürsünüz ki, adam 8 il aliment vermir, əli cibində gəzir, ölkəmizdə var, çoxdur. Adam da var, 300 manat alimentə borcda olduğuna görə gah 15 qəbs alır, gah nə bilim, cinayəşi başlayırlar. Çünki icraçılardan asılıdır, icraçı rəis dediyi kimi, həmin məmurdan, bəli. Bir qram üstündə nəsə tutulur, həmin o narkotikdən 2 qram götürüb, buna əməli başda hükmə oxudur, bu getdi, sağ ol. Yəni, bunlar, yenirəm, çox adam, mən açıq bir sözsüz... Aydın Arxanım, Arxanım, çox dediniz də, bir dəfə dediniz, yetər. Yəni, bəllidir də, tamışaçılara bəllidir. Yox, bunların özü ilə əvvəldən belə deyiblər ki, yox, sən hakimsənsə mütləq pul alacaqsan filan, tam yalandır.
Şəxsən mənim özümün tələbə yoldaşım var ki, bu günə qədər, misal üçün, bu respublikada Adnanın da adını çəkmirəm. Bu günə qədər heç kimdən bir manat almayıb, hamı bilir ki, ona işin düşsə qutardı, heç nə eləyə bilməyəcəksən. Ədalətli baxacaq. Deməli, bu mümkündür. Polisi də elədir. Yəni, elə polis var ki, vicdanla işləyir. Adam da var ki, atası, anası, axı ona layla çalanda anası deyib, axı mənim polis balam, böyüyəndə hamıdan... Da o polis böyüyəndə belə eləyəcək də. Eləcə də digər çıxı da bizim ailələrdə heç kim demir ki, polis işləyib düz işləyərsən. Ha, o övladını belə tərbiyələndirmir. Hamı deyir ki, gedib görək, oğlun fərasətli olacaq. Müəllim, sizin də ananızı salamlayırıq, bilirik ki, bizi izləyir həmişə. Sizinki də yaman deyib də, vəkil olacaqsan, hüquqşünas olacaqsan, çoxlu pul qazanacaqsan. İcazə verin, halal pulumuzu qazanacaq, bizimki halaldır. Çoxlu pul qazanacaqsan, çoxlu pul gətirəcəksən. Bizimki halaldır da, halal olar. Bahalı maşın sürəcəksən, 65 minli, sonra gələn ayda eşib 45 min edəcəksən. Bəli, bir söz deyim. Yəni, bax, bilirsiniz, şəhər yerində belə deyək də, kiminsə mənfi cəhət olursa, insanlar bir-birlərini çox görmürlər və yaxud problemlərinə qarışmırlar. Amma kənd yerində, özdə rayonun kənd yerində. Yəni, çox belə qəribədir ki, bu kənd cəmatı reaksiya vermir, kənd cəmatı gəlir. Yox, reaksiya verirlər. Yada tam, keçdi o günləri. Valla, artıq kənddə olub şəhəri. Mən çox adam deyir. Əvvəllər barmaqla göstərdilər ki, bildiniz də, filan kəs üzüşdürəm. Tax ki, bütün kənddə bir dənə xarab adam var. Əvvəl, indi gəlib girirlər ki, qardaş, burada salamat adam var. Yəni, indi salamatı axtarırlar. Şəhərdə necə əvvəl axtarırlar, indi elə, qardaş. O dövr getdi. Əvvəl xarabı axtarırlar ki, bilək ona yaxın durmaq. Deyirəm ki, bax, masallıda olanda mən indi təqdim edəcəm, mütləq bugün təqdim olunsun. Mən dəhşətə gəlirəm ki, gül kimi şərait, evin şəraiti, hər şeyi xanım hara gedib bilinmir. Bilinmir hara gedib, haradadır, kimin yanındadır bilinmir. Təbii ki, demirik, yəni, bəy haqqında. Amma bəy də deyir ki, 4 balaca balamı, 4 körpəni atıb gedib də, ana da gəlir, düşür bunların üstünə. İndi orada bir nüanslar var, təqdim edəcəm. Deyir, otururam evdə, qohumları gəlir, orada arxları axtarır, yeri axtarır ki, bəlkə bastırmışam, filan şey. Ümumiyyətlə, Amil bəy bir yaxşı sözü var. Həmişə deyir ki, bir yaxşı sözü var, həmişə deyir ki, boşanın, ondan sonra nə qələt edirsiniz edin. Yəni, bu günləri biz sırf qadınları topa tutaq ki, mütləq bu kişi ilə sən axıra kimi dözməlisən. Elə olur ki, dözə bilmirlər. Görürsünüz, bu xanım gəlib əyləşib, elə şeylər danışır ki, hələ mən deyirəm, gec boşanıb da belə deyək. Çünki elə adamdan mümkün deyil axı. Yəni, amma bir də var ki, sən ərdə ola ola, belə deyək, hələ möhürün filanın orada durur da, sənin filan kəsin arvadısan, nə bilim, uşaqlar. Bəs bunların, üzr istəyirəm, yəni qeyrət anlayışını, o bəzi, mən çox üzr istəyirəm. Uşaqları qoyub getmək, nə deməkdir? Çox üzr istəyirəm, adını çəkmirəm hansı millətdir. Ümumiyyətlə, dünya millətlərinin içində, xüsusən də, bilirsiniz də, xristiyan cəmatında belə bir şey var. Qeyrət namus söz var, o lüğətdə yoxdur. Çünki tələb olunmayan belə deyək də, misal üçün, qar çox yağan ölkələrdə qarın bəlkə də 10 cür növünün adı var. Bilirsiniz də, necə bizdə tutaq ki, quşbaşı filan filan, bizdə 2-3 dənə adı varsa, amma hər aşı daha çox yağır, orada qarın daha çox adı var. Misal üçün, Hindistanda bir dənə qar sözü var, çünki Hindistanda qar yağmır da, belə deyək. Bir dənə qar, qar qutardı, ay qarın növlərini haradan bilsinlər. Amma hansı millətdə ki, misal üçün də, bizdə görürsünüz, qeyrət, namus, 2 dənə artıq bir şeyə aid uyğun bir şey var da, belə deyək də, qeyrət, namus, düzdürmü? Deməli, bizdə bu şey bizə tələb olunub ki, gündəlik bizim istifadə elədiyimiz şey olduğuna görə, 2 dənə söz demək olar ki, eyni mənanı verir. Amma bir də var ki, hansı millətlər ki, ondan istifadə eləmirlər, onların lüqətlərini maraqlanırsa, namus sözün tapa bilmirsən tərkəsində. Qoşulmaq istəyir yenidən xanlar, qoşulmaq istəyir, amma danışılsın sonra, əgər normal danışacaqsa, yəni bizi də başa düşməlidir, təbii ki, 100% efri anlamalıdır, amma görünən odur ki, gözləməyək ondan normal danışıq. Bəs kim hazırlayır indi onun yeməyini, içməyini? Bu necə tapır, yer içirib? Siz subaysınız, tək qalsız nə edəcək? Siz də həmin şeylərdən edəcək. Amir məllim, video görüntülərdən görmədiniz nə ki, yeri kim hazırlayır? O məlumdur, dənə. Məlumdur. Məlumdur kim hazırlayır. Yanda o yanı boş keçmir ki. Bir heç xoş gününüz olmayıb onunla? Demək olar, açıq yox. O deyir, deyib, yenə də deyib, bizim Rafa tamaşaçılarımıza zəng eləyib, deyib, hətta məlumat da verib ki, o bıçaq məsələsi nədir? Siz onu öldürməyə cəhd eləmişsiniz. Necə olub onu danışın? Amma açıq hər şey olduğu kimi danışın. Yox, mən valla, bura gəlmişəmsəm əgərlərdə, yalan danışmış sobanın sonra niyə mən onun dalında qalmalıyım o yalan dalında? Çünki hər bir yalan darı gedib çıxacaq gerçəkə. Mənim oğulum gedə də deyirəm, o da buradadır, vəsiqəsi, Mountain əsəb dispensörində qeydiyyatdadır. O qapıya gələndə, axşam çağı, oğulum ağaca kimi işte, bax, əlmiyib ağacı.
Gördüm su açıb. Zəng elədim ki, bala su gəlib qırağa çıxıb, qonşunun çəpərinə keçər. Gəl dinən, o suyu bal dedim, amma narahat olma gəlləmində. Hava qaralan baxdı. Deməli, oğlum həyətə gələndə görüb bizim darvazamızda. Bayağı mən dedim, axı qapıya pozğun kişiləri, qadınları yığır qapıya. Görüb darvazamızda üç kişi dayanıb. Deyib salamlara. Salam deyəndə qayıdıb bir-birinə bildirib ki, bu kimdir? Oğlum çönümə deyib ki, mən qardaş bu evin sahibiyəm. Sən bu evin sahibini tanımırsan, sən kimsən burada gəlirsən, mənim qapımda gəlirsən. Bu vaxtda atası qapıya gedmiş də mal gətməcə. Gəlib deyib, sənini döyür. Bu itəliyib ona bir yana, sənini döyür. Mən yenə də deyirəm, gizləmirəm. Mənim oğlum bıçağı aldı əlinə. Danışa bilərsə, ələ qasar oğlumla danışa bilərsiniz. Aldı əlinə, dedi, papa gəl bu bıçağı. O çox da böyükdən desin. Al bu bıçağı, dedi, mən dözə bilmirəm buna. Ancaq bu qapıya kişi yığma. Mən mamamın əlində Quran. Özü mədrisə gedir. Sən az yaşlı nəvvim var, körpə gəlinim var, qızım var. Ay xanlar bəy. Bu kişiləri yığma qapıya. Qapıya kişi yığan sən xalandır dedi. Ay kişi, bu xala... Ay xanlar bəy, normal da... Xanlar bəy, xanlar bəy, xanlar bəy. Qulaq asırsınızsa, danışırıqsa danışaq. Çərçivəni açmayın. Üç dənə evladı. Ay bala, ay kişi, ay xanlar bəy, siz sərxoşsunuz indi. Ay sərxan, ay xanlar bəy. İmatlarını, nəvələrini küçələrə tatlısın. Qulaq asın, çərçivəni açmayın, bu sonuncu xəbərdarlığımdır, normal danışın. Çox xahiş edirik. Bu bıçaq məsələ... Mən onunla nədən ki, qardaş başqa odur. Ay kişi, onlarla danışma. Xalandırsın, sən qardaşlarımın, mən düzümü bərbaq edin. Kəsin, kəsin, aydındır, kəsin, kəsin, aydındır bu məsələ. O adamla danışmaq mümkün deyil, yəqin ki, gördünüz və inanırıq ki, bu məsələ İmişli rayon hüquq mühafizə orqanları tərəfindən bir daha diqqətdə saxlanılacaq. Çox məqamlar var burada, reklam arası bəlli oldu, amma hər birindən təbii ki, danışacaq. Davam edəcək sizin məsələni. Ay Gültəkin, yenə durub gəlmirsən. Tağım, mənim tanıyırsınız da yəqin ki, Gültəkin. Əlbəttə. Qardaşı dedi ki, məşhur olub. Day, hamı ondan danışır, dedim, day, efirə çıxıb da, o nə deməkdir? Ay Gültəkin, götür mikrofonu, görüm. Deyəsən, dedi ki, mən bacımı sildim, attım, indi açıqlaması var, təqdim edərik. Gəlin açıqlamaya baxaq, sonra o sözə görə gəlib Gültəkin qısa olaraq açıqlama verəcək. Masallı məsələsində mütləq danışacaq, qısa bir baxaq açıqlamasına. Mən bu verişdə iştirak edənlərdə, bu verişi aparanlarda təşəkkürümü eləyirəm. Mənə çatanlar hamısı mənə qaytarıldı, torpağımdır, çıxarışla və çıxarışsız alqı-satqı ilə 8 sot, 4 sot çıxarışla qaytarıldı. Aytan xanım kömək elədi, sağ olsun buradakılar Xəlil Amildə. Mən onu demək istəyirəm ki, yəni mənim bu adda belə bir bacım yoxdur və mənim onunla heç bir işim yoxdur. Yaşasın özü üçün orada. Yəni, mənim onunla indən belə bir qohumum yoxdur, daşı belə bir. Mənim nəslim, köküm, hamısı namuslu, qeyrətli insanlardır. Onların haqqında o çox pis danışmışdı, amma naaq yerə. Yəni, özü-özünə elədi, yıxılan ağlamaz. Düzdür, indi mənə deyir, qayıt gəl orada yaşa ki, mənim ona ehtiyacım yoxdur. Yəni, mənim bu adda bir qohumum yoxdur, onu demək istəyirəm sizə. Çox sağ olun, Allah sizdən razı olsun. Hörmətli tamaşaçılarımız, bəli, indi açıqlama verəcək. Dünənki efirlə bağlı 6 günlük körpəsini atdı, gəlinim getdi deyən adı çəkilən Sevinc var. Qaynanası burada efirdə danışdı, qaynatası danışdı və bildirdilər ki, 6 günlük körpəsini Sevinc atıb gedib və Sevincin anası Nəzakət xanım açıqlama vermək istəyir. Çünki bizdə olan nömrələri, o cümlədən bizim sistemdə heç bir kontakt çıxmadı və indi efirdə görüblər. Dünən bir daha deyirəm, xatırlatma ikili pəncərədə təqdim olunsun. Bildirildi ki, gəlin 6 günlük körpəsini atıb evdən gedib, təzəliklə gedib uşağı götürüb. Bu nə dərəcədə düzgündür? Xətdə olanda deyin mənə, zəhmət olmasa. Yeri gəlmişkən... Bu bəla burasındadır ki, uşağı atır gedir qadın. Bir ildən sonra gəl, deyir, uşağımı istəyirəm. Məhkəmə də çox mehribancasın, uşağı verir anaya. Əlbəttə düzgün deyil. Bu barədə mütləq, bax, sizlər yığışmalısınız, psixologlar, hüquqşünaslar, vəkillər, bu barədə mütləq Milli Məclisə yazın, bu barədə mütləq... Doğrudan da, yaz, hamımız danışırıq, amma addım atan yoxdur. Amin bəy, biz necədir? Bax, adicə belə deyək də, əgər əsaslandıra bilməsə qadın ki, mən niyə gələ bilməmişəm, komadaydım mı,
nə bilim, haradaydım, elə bir ev, ev dustağıydım, haradaydım, gələ bilmədim. Desə ki, yox, mən gəlmişəm qapıya, nə bilim, verməyiblər, hanı sən şahidlərin? Desə ki, mən zəng eləmişəm, hanı sən zənglərin? Nəzakət xanım. Heç kim yoxlamır onu. Nəzakət xanım, hər vaxtınız xeyr olsun. Bəli, salam, hər vaxtınız xeyir. Nəzakət xanım, eşitdiniz, gördünüz, nələr baş verir, nə deyirlər? Həqiqətən, mən sevinç... Baxıram, hamısına baxdım, mən gəlib qonşu televizi də baxıram, qonşu xəbər verir ki, bəs belə verilmişdə sizin haqqınıza. O qadın, özü Narmanlı, o kişi də Narmanlı adam deyir ki, onu ora dəvət eləmişsiniz. Ya, indi Narmanlı olmasaydı, siz niyə verirdiniz qızı? Bir həftə içində tanış oldunuz, verdiniz. Bir dəqiqə, gözləyin, mən qoşulmuşam kəsdən. Qızım, iki uşaqla gəlib evində saxlamazdı, mənim qızımı evdən çıxarmazdı, bu bir. İkinci, mənim əlimdə məhkəmənin, ağlı məhkəmənin, Saxlının məhkəməsinin, Şirvan məhkəməsinin qərarı var. Burada iki, bir də o uşağın heç vaxtı adı evdən çıxmıyor, yalan deyil. Onun ismində qızı var, o uşağı əlimizdən alıb, biz orada münaqişin əlində çıxmışıq. Orada bütün hər şey sənətlər qeyd olunub. Onun danışdıqları, onların danışdıqları, hamısı yalan var. Yaxşı, indi qulaq asaq, yalandır təbii ki, sizin mövqeyinizdir, biz də hörmətlə qarşılayırıq. Bəs yaxşı, bir həftənin içində niyə tez bazar toy elədiniz, tanış elədiniz? Çünki arvat yedi ki, evsi gəldi, arvat özü. Bir gün üçün də tanış olunur, bir həftədə. Ama ürəndə 4 dənə stentim var, əməliyyat olunur. Arvat dedi ki, mən toy kez edir, 3 gündə aparacaq. Mən də tanımamış, amma belə qoğundan kənardan gedirəki, belə adam huzurlu istəyir. Deyirdə ki, mən babasımla o fəsəxaniyə gedib analiz verim, fən analizi veriblər. Oğlanda gedib, zaksın kəsmədilər. Onların qovunları var, qonşu xanım zəminə. O dedi ki, bəs toyda bunun zaksı kəsədir. Bizi anlaşdılar, toyda da kəsmədilər. O qeydiyyatla bağlı mən də dünən çox sərt çıxış elədim. Bəli, qeydiyyatsız gəlin gətiriblər. Mənim, mənim də bütün qərarları biz sizə göndərə bilər. Rəsmi nicaha daxil etdirməyiblər. Dedim, elə-belə başa düşürəm ki, siz elə əvvəldən bu boşanmağa meyilli olmuşsunuz da. Çünki xanım dedi ki, yəni o reallıqda. Amma biz bunu qınıyırıq ki, bir həftənin içində tanımadığınız bir ailəyə, kiminsə vasitəçi ilə durdunuz, qızınızı verdiniz. İndi də düzdür, deyirsiniz, normal deyirlər. Günahı sizdədir, Nəzakət xanım. Günahkar sizsiniz. Belə deyək, günaha batan da yenə də sizsiz elə eyni söz, yəni bu cür deyim. Çünki bir həftə... Ay xanım, bir həftənin içində də bir dəfə qızla oğlan görüşüb, bir dəfə görüşüb. Adam bir tanış olar, bir nişanlı deyilən bir şey var idi. Bütün adət, bir dəqiqə, bütün adətləri sizi kimi analar ləğv edir, silir, atır, sonra da bizdən dəyər istəyir bəzi tamışaçılarımız ki, dəyərlərimiz var. Yox, böhtanı qoyduq kənara. Xəstəyəm, çox xahiş edirəm. Çox qışqırtmayın mənə bunu. Nəzakət xanım, dinləyin. Nəzakət xanım, dinləyin. Siz bir həftənin içində toy etdiniz. Artıq o evin gəlinidir. Əgər yaxşı, normal ailə deyildisə, niyə 6 günlük uşağı orada qoyub gidib, birdən sonra geri dönürsünüz? Münaqişə zəminində idisə, polisə müraciət edəcəkdi, icra hakimiyyətində qəyyumluq şöbəsində və gidib uşağı götürə bilərdiniz. Niyə haqlarınızı tələb eləmədiniz, deyir Vəfə xanım? 6 gün, onun qızı uşağı aldı ki, uşaq bizimdə vermədi. 6 gündən sonra qulaq atıl. Mən getdim polisə, məhkəmənin əlinə uşağı geri alıb gətirmişəm. 6 gün qalıb Mənim qızım heç orada 9 ay belə oturmayıb. Mən özüm gəncədə uşaq oxutduğuma görə heç mən onların evinə belə gedib gəlməm. Bəs oğurluq olubmu? Oğurluq dedi, oğurluq eləyib gəlin evdən. Oğurluq da var ha. Biz onu nəyə almayətə vermiş. Çünki onlar mündar adam olduqları üçün biz ondan nə qızıl tələb eləmədik, nə almayı tələb eləmədik. Amma ki, günün birində onlar bizə göstərək şərəfdirlər ki, bəs mənim evimdən belə oğurluq olub. Mən də dedim ki, mənim haqqım ola-ola, mənim uşağımı ləfəriyə üstümə atıblar, uşağımın qızılıb alıb altarı orada qala-qala, nəvəmi orada 6 gün nə zülümlər verib arvatələ, mən də ona görə əsabimdən görürüm. Ay xanım, 6 gün körpə uşağı nə zülüm verəcək qaynana. Aydın da, Nəzakət xanım, təşəkkür edirəm qoşulduğunuza görə, minnətdarım kəsin. Və deyək ki, bir daha xatırladım ki, Kili Pəncərdə də gördünüz, qaynana idi bu, Sevincin anası və qarşı tərəf
bax, müəyyən fikirlər səsləndirmişdi. Əsas da bir həftənin içində, bu da pis də olsa yenə də deyirəm, örnəkdir ki, bir həftənin içində bir həftə çəkməyib, onda da bir dəfə görüşüblər. Aydındır və mənim bir olacaq təşəkkürlərim də olsun. Yeri gəlmişkən Lalə var, Laləyə də dəstək olmaq lazımdır. Görüntülər indi süjetləri təqdim olunacaq, hazırlanır. Ötən gün bizim televiziyamızın iki əməkdaşlarının ötən günlərdə toyları oldu. Biri Gəldanışın komandasının, Gəldanış verilişinin üzvü, belə deyim, Rafun toyu oldu. Allah xoşbəxt eləsin və təqdim edək ikili pəncərdə də görüntülərini və Rauf Allah xoşbəxt eləsin. Bizim montajorumuzdur, süjetləri hazırlayır və tamaşaçılara təqdim edir. 30 yaş oldu, evləndi. Xalxın balası. Amma bir də Orxan var, operatorumuz. Onun da toyu oldu. Təbrik edirik Orxanı da. Təbriklər. Mübarəkdir deyirik. Əsas operatorlardan biri Orxanın da toyu oldu. Hər iki əməkdaşımızı təbrik edirik. Allah xoşbəxt eləsin deyirik. Heç vaxt Allah uzaq eləsin. Heç vaxt, yəni, mərdim azarlarla qarşılaşmasınlar. Bir mahnı var ya, Ayana dostum evləndi. Siz evdə dediniz ki, Ayana, Ayana iş yoldaşlarım evləndi. Yox, mənə evdə deyirlər, mən demirəm. Elə bir şey olmur. Və İnşallah, bax, bu komanda olaraq özümüz evləndirəcək. Çünki biz ki, mən Amili lap çoxdan tanıram. Ən böyük arzum onun toyunda oynamaqdır. İnşallah, inşallah. Təşəkkür edirəm Allah qoysa. Amili deyir ki, mən bir il araşdıracam ondan sonra. İndən başda ki, sonrası bir ildən sonra toyun olsun da. Cəmaata iraq dursa. Tamam, 29 yaşında evlənmişsiniz siz də. Yəni, xatırladıram. Siz də keçmişsiniz siz onların hamısını. İndi mən yaşlı demirəm, birəm sonra deyirsiniz ki... Allah canınızı sağ eləsin. Və o cümlədən masallı məsələsinə qayıdacaq və gəlin, istəyirsiniz süjeti təqdim elədikdə, süjeti təqdim elədik. Buyur Gültəkin, açıqlamanı ver, bir neçə rəqədə sənə ayıraq. Görsən də qardaşın dedi, elə bir bacını istəmirəm, o bacıdan olmaz olsun, nəslimizin üz qarasıdır. İnci minə, yəni, o cür dedi, valla. Söz adını mənə qoydu da, bir məsəl var, bilmirəm, indi efirdə onu nə şəkildə... Yox, ham bildi artıq. Hə, ay sağ ol. Öz adını mənə qoyub. Əslində, mən böyüklüyümü elədiyim. O sözü burada işlətmədim ki, o bizim nəslimizin üz qarasıdır. Mən sizə keçən verişdə də dedim, mən sizdən bir xahişim var. Ən çox bilirsiniz nəyə görə mən gəlmişəm bu verişə. Məni tanıyanlar tanıyır, mənim reklama, mən müğənni deyiləm, gəlin burada özümü reklam edirəm. O reklam sözünü niyə tez-tez işlədirsiniz ki? O deyirdi də, burada mən özümü bura reklam eləməyə gəlirəm. Elə olmadı, tağı mənim. Mən müğənni deyiləm, mən gəlib desəydim sizə pərdə arxası ki, Amil müəllim, siz verişdə deyin ki, Gültəkin yaxşı pencərə silir, yaxşı yer silir. Yox, yaxşı ev torsuranır, o reklam olardı. Mən bacardığım iş budur. Ona qoyun, sizi reklam edin. Yaxşı evdə qadındır, yaxşı iş görür, yaxşı anadır. Ehtiyacım yoxdur. Yaxşı ana olduğumu da hər kəs bilir, məni tanıyanlar bilir. Mən bura neçə verişdə çıxmışam, özüm tərifləmirəm ki, mən... Gültəkin, inan təriflədin. Keç day məhləbə. Keç məhləbə görüm, nə demək istəyirsən qardaşa? Mənim ən çox bura gəlməyəmim, yəni ki, mənə dedilər ki, gedmə, onun səviyyəsinə düşmə. Biz səni tanıyırıq, səni tanıyan tanıyır. O mənə elə bil ki, burada da siz bizi üzləşdirdiniz, Amil müəllim. Orada mənə, deməli, axırıncı dəvə bura gələndə, o gəlib əslində yaxşı insan olsaydı, yaxşı qardaş olsaydı, birinci növbədə sizə təşəkkür edib çıxıb gedərdi abrı ilə, hayası ilə. Artıq bir söz danışmazdı. Yalan deyirəm, tağı məlim, deyin yalan deyirsiniz. Bu şeyə görə ümumiyyətlə düz danışırsınız. Çünki təşəkkür həqiqətən düşür. Başda amil olmaqla, ümumiyyətlə, bax, bu verilişə. Təşəkkür elədi, sadəcə deyir, o sözün ardından mənim haqqımda sərf danışmamalı idi. Onu deyir Gültəkin. Mən əgər ona həyat vermək istəməsəydim, burada o qırğın oldu. Ondan bir həftə sonra mən özüm Aytan xanıma zəhv olmuşam. Ola aydındır. İndi nə deyirsiniz? Danışmırsınız qardaşla indi tam. Bir də qədər, sizdən çox xaş eləm. Vaxtınız çatsın. O mənə burada şərat. Dedi ki, şərtçiyəm. Mən şərtçiyəm. Sizdən çox xaş eləm. Mən yenə də bunu eləməzdim. Prosto mənim burada anamın adı gedir. O mənə burada şəratdır ki, siz onun çağıranda burada qırğın oldu ya onda. Ki, mənim anamı hansı maşın vurmayıb, maşının yəsi... Mənə ayda 250 mat pul verilmiş. Mən ondan türməyə gedirmişəm, onun ziyarətə, həmən pulla. Ən çox bu qınandı da. Mənə qınadılar ki, mən anamın qanını pula satmışam.
sizden çok xahiş edirəm. Bu insan yoxsuz. Bəli, zəng edin, çox xahiş edirəm. Həmin adamla soruşun, onda bütün Azərbaycan, bütün mənim nəslim bilər ki, şərtçi kimdir. Onsuz mənim nəslim bilir. Mənim ata tərəfim bilir şərtçi kimdir. Kim nədir? Mənim ata tərəfim məndən fəxr eləyir. Məndə olan namusdan, qeyriyyətdən bir az mahirdə olsaydı, mənə belə yox, mənə belə pəs idi. Və onu ən çox yandıran nə oldu? Amil müəllim. Mənim oğlum heç vaxt mənə üzr istəyirəm, burada deməmişəm onu. Oğlum tələbədir, Türkiyədə oxuyur, ikinci kurs tələbəsidir. Mən pis ana olsaydım, mən elə övlad böyütməzdim. Oğlum gəldi Tağı müəllimə. Elə bil ki, bu sizə burada deyir, mən qapı qoymuşam. O kimdir qapı qoysun? Üzr istəyirəm, əyninə bir şalvar ala bilmiş, şalvarın da o bu alır onun üçün. Bir də ki, üzr istəyirəm ifadəmə görə, oğru həmişə elə bilir, hamı onun kimi oğrudur. Əxlaqsız da elə bilir ki, hamı onun kimi əxlaqsızdır. O gözlə baxır da hamını. Axı, özündə var o şey. Hər kəsi o gözlə görəcək. Deməli, o aydındır, zəng eləyərik. Nə deyərdiniz qardaşınıza? Deyin, reklamlara çıxar. Bir nə deyim, qapı qoyulanda qapın gəlib dostu qoydu. Özü də deyirdilər, bizim həyətimiz. O həyətin yəsi çoxdur da, onu vermişəm, o mənə onun aidiyyatı yoxdur. Qapı qoyulanda, həmən günü mənim oğlum Türkiyədən kanikula gəldi. Orada bir aydı kanikul. Bu gözləyirdi ki, mənim oğlum çıxacaq. Mənim oğlum çıxacaq bayra, ona salam verəcək, ona atılacaq onun qucağına. Mən elə qiriyyətsiz oğul böyütməmişəm. Sən çıxıb onun anasına, milyonların qarşısında deyəsən, odur, budur. Mənim oğlum gələr, sənə görüşər, sənə sağ ol deyər ki, çox sağ ol. Mənim anama, sən bunu dedin. Mənim oğlum bilir onun necə qiriyyətdə anası var, necə qiriyyətdə övlad böyütmüşəm. O sözü mən burada deməliydim, yenə də öz böyülüyümü elədim, demədim, əslimə, nəslimə hörmət elədim, demədim. O sözü mənim kiçik xalam da bilir, mən kiçik xalamı çox istəyirəm. Burada prosto onda əsəbləşdim, bilmədən onun adında çəkdim. Kiçik xalama mən demişdim ki, mən bunun həyatını verəcəm, nə bahasına olur olsun verəcəm, mənim bir dənə övladım var. Üzr istəyirəm. Amma ondan sonra mən ondan imtina eləyəcəm. Rəsmi şəkildə, qardaşlıqdan imtina eləyəcəm. Elə bir şey yoxdur. Gültəkin, aydındır. Gəl reklamlara çıxar, reklamlara baxın. O gəlib burada məni qabaqladı. Sizdən bir xahiş edirəm. Yığacıq, qısa ara verək, qısa aradan sonra anonslar, sonra reklam, sonra buradayıq. Dörd uşaq anası yoxa çıxdı. Əri onun axtarışına başladı. Çağırdım Ufana, Ufana. O qalbıqa qaçdım Ufana. Masallıda baş verən müəmmalı olay. Xeyr, xeyr, mən ona heç bir şey. Bir dənə sıtma vurmamışam, döyməmişam. Rüfanə niyə balalarından imtina edir? Qaç, dadaş öldürüb atıb ora. Sən öldürmüsən, çıxar da ortaya. O, sağdırmı, kənddə gəzən söz-söhbətlərə. Amil Xəlil aydınlıq gətirəcək. Burada atasının, anasının da günahı var. Bir ana, dörd övladını. Niyə atarım? Həqiqətən mi 29 yaşlı 4 uşaq anası Rüfanə zorakılığa məruz qalıb? Bütün sirlər bir-bir ortaya çıxacaq. Az sonra Amil Xəlilin təqdimatında Gəl Danışda mütləq izləyin. ...70-653-48-69 bizim qaynar xəttimizdə Emin var idi. İndi davam edəcək Gültəkin. Eminin də evində oldu əməkdaşlarımız. Emin xatırlayırsınız da, Tağı müəllim, atam evdən çıxsın. Həyat yoldaşıyla gəldi sonra həmin oğlanda. Necə? Həyat yoldaşıyla gətirmiş. Bəli, bəli, elə baxaq, dəhşətli məqamlar var. Sonra istəyəcəm ki, elə əslində çox dəhşətli məqamı da nədir? Bir evin içində ana, ata, gəlin... Oğul heç kim, heç kimlə danışmır, indi yenə ana danışır. Ata orada öz paltarını özü yuyur, yeməyini özü bişirir o otağın içində. Bunlar bu otağın içində, bu birilər də bu bir otağın içində. Yəni, vəziyyətə baxın siz, duruma baxın siz. Baxaq. Emin bəy,
bəy, deməli deyirsiniz ki, atanız evinizdə qalır, amma siz istəyirsiniz ki, sizlə bərabər qalmasın, düzdür? Bəli, bəli. Buyurun, səbəb nədir? Bu, mənim anama çox zülümlər verib. Adı mənim oğlum, mən özüm qırıcədə əməliyyat oldum. Mənim halım soruşmadı, nə xəbər bilmədi. Oğlum kətdə sünnət olundu, nə onunla xəbər bilmədi bir baba kimi, nə hörmət eləmədi. İndi bu evdə deməli deyirsiniz ki, atanız burada qalır, düzdür? Bəli. Atanız burada qalır, siz də burada. Bəli, bəli. Bəs indi necə, indi evdədir atanız, yoxsa yox? Xeyr, xeyr, işdədir indi. Amma işə gedəndə də qapını bağlayıb gedir deyirsiniz. Bəli, bəli, bəli. Qapını bağlayıb gedir, orta qapını da bağlayıb gedib. İçəridən də qapı var. İçəridən də qapı var, onu da bağlayıb. İmkan vermir bizi yaşamağa. İndi qaynanam da sizlə bağlantı qurmaq istəyir ki, sizə də sözü var deməyə. Böyük qaynım da sizə sözü var deməyə. Gəlin bura, zəhmət olmasa. Bu bağlı yerdə neçə otaq var burada? Orada da bizim otaq kimi iki otaqdır, dörd otaqdır. Dörd otaq sayılır. İki otaq var, burada matanız qalır. Bəli, bəli, orada özü qalır. Neçə ildir, neçə müddətdir? Çoxdandır, belədir. İndi mən evlənəndən bəri olub da. Neçə müddətdir? 2014-dən. 2014-dən atanız ayrı burada qalır, siz orada, düzdür? Bəli, bəli. Siz orada neçə nəfər qalırsınız? Biz orada 4 nəfər uşaq, yoldaşım, mən anam qalırıq orada. Atanız niyə ananıza zülm eləyib? Yəni, soruşanda nə deyir, niyə belə eləyir? Bilmirəm, zülüm verir, qoymur rahat dolanmağa, döyüb, söyüb. Mənim bir dəvə batısı oğlu burduydu, məni göndərib kontrol almağa, maşın da vardı onda, verilişdə dediyim kimi. Kontrol almağa getmişik, gəlmişik, bir oğlan görmüşük ki, içili vəziyyətdə patinki ilə qarını soqbanı düşüb, göm-göy arqanın içində. Amil bəydən xahiş eləyirəm ki, Amil bəy, bu kişi burada qalmamanı istəyirəm, bu kişi bu evdən çıxsın. Mən istəmirəm ki, bu evdə yaşasın o adam. Dəyərlər, sonra bizdən dəyərlər istəyirlər. Yenə də deyirəm bu sözü. Bir atanı... Sujetə baxdım, sujet ailə deyildi. Sadəcə hosteldə olan başqa-başqa adamları xatırladırdı insana. Bəli. Və mən düşünürəm ki, haradasa burada qadının da böyük günahı var. Çünki qadın nə olur olsun, evladla valideyn arasında... Oğulla gəlin arasında bir körpüdür. Kişi dedi, keçən dəfə canlı efirə qoşulanda, dedi ki, mənim ailəmi elə dağdan emin olub, oğlum olub. Dedim, niyə? Deyir, mən ona işdə dedim. Dedim, ged işdə gəl, işdə pul qazan. Oğul ananın yanına keçib, belə deyib. Ana ilə birləşib, ana da deyib, o Əhmədin anası ölməyib, Eminin anası ölməyib deyib, ailəmi dağdan. Elə deyil, elə deyil. Oğul işləməz. Oğulun ümumiyyətlə tənbəl böyüməsini, nə bilim, elə... Üzüşdürəm, zay böyüməsində səbəbkarı ilə atadır bu bir. İkincisi də ki, günah qadındadır, nəyə görə qadındadır, ərini müdafiə eləməlidir. Biz belə görmüşük ki, uşaqlarla bağlı problem yarananda valideynlər həmişə sözü bir olmalıdır. Əks halda uşaq tərbiyyəsiz böyüyür. Yəni, mən danlayıramsa, anası müdafiə edirsə, deməli, onda mən heç kim oldu, mənim sözüm oldu, elə belə bir zay bir söz. Və yaxud da ki, ana danlayırsa, mən başlayıb ananın üstə qışqırım ki, deyim ki, sən bu uşağı niyə danlayırsan? Bu da ümumiyyətlə uşağı tərbiyyəsiz eləyən səbəblərdən biridir. Adicə mən dövlət idarələrində var belə bir şey, xüsusən də bu yarım hərbi orqanlar ilə hərbi orqanlarla. Əməkdaş haqlı belə olsa, əgər rəis mavini əməkdaşa cəza verirsə və yaxud onunla hansısa bir şey, mütləq rəis heyəti həmin rəis mavinini müdafiə edir. Bilə-bilə ki, əməkdaş haqlıdır. Çünki sonra deyir, onların qarşısını almaq olmur. Bildiniz nətər, o işdə də elədir. Yəni, nizam-intizam yerində olmalıdır. Ailə də elədir də, yəni, Amil bəy. Yəni, kişinin günahı var burada deyirsiniz. Kişinin və qadının tutardı. Bu övladlar hamısı, qadanam, üzrüşləm, övladlarımızın zay böyüməsi səbəbkarı valideynlər də qutardı getdi. Yox, siz ata dediniz, İradə xanım, ata amili var mı burada? Siz necə, bir az evdə kişi xeylağının, atanın zəhmi olmalıdır. Çünki əgər atanın bəlkə evdə bir, necə deyim, hörməti yoxdursa, təbii ki, uşaqlar da onu incidəcəklər, xanım da ona dəyər verməyəcək. Bir siz necə, o evdə qadın olub, kişi olaraq belə deyək də, hökümü qadın verib. Bilə bilər ki, o hörmət göydən tökülür də, amma elə bilir ki, evlənəcəm, arvat mənə görəm kimi gəzə bilər. Amma qadın ərini hörmətdə edə bilər.
Bax, İradə xanım çox gözəldir. Qadın gərək öz missiyasını yerinə yetirib, evladına və atasını saydırmalıydı. Və güman edirəm ki, Emin bəyin də ailəsində çox keçməyəcək ki, öz hostel vəziyyəti onun evində olacaqdır. Yox, artıq biz hamımız gördük ki, o idarə olunur. Emin bəyin özü də həyat yoldaşı tərəfindən idarə olunur. Biz sizcədir. Biz buna ailə deyək. Yadınızdadır mən o kişiyə deyəsən o sözü. Dedim mi, sən nə danışırsan? Sən özün öz həyat yoldaşınla necə münasibətin olubsa, oğlun da göz qabağındadır. Onun da arvadı ilə eyni münasibətdir. Yəni, o sənin təkrarındır, o sənin kserkopiyandır. Hətta bilim mən, o şeiri mən özüm ucudan tutma oxumamışam, amma o Niyaməddin Musavi bir mahnısı var. Ata övladının qocalığıdır, oğul atanın cavanlığıdır. Bax, belə bir ümumiyyət şey. Həqiqətən də biz ən azından 50% öz atalarımıza oxşamalıyıq. Bu bir mənada qonşu oxşası deyilik ki. Tağım əlim, onlar evdə tağım əlim, evlad valideynin davranışını görür və özünə onu şamil edir. Evləndiyi zamanda düşünür ki, mənim anam belə rəftar edib, atam belə rəftar edib və həmin rəftarı da təkrar bir görüntü yayımlanmışdı, Çində olmuşdu. Bəlkə də izləmişsiniz. Ana gedir, metroda kartını daxil edir, keçir. Uşaq da kart vurmamağın dərindən keçir oradan. Baxmamışsınız? Keçir uşaq da kart vurmadan. Ana onu məcbur edir ki, çox sağ olun, baxmışsın. Ana operatorlarımıza bax da. Ana da onu məcbur edir ki, qayıt, get yenidən kart daxil elə, sonra gəl. Çünki ana oğlunun gələcəkdə, yox. Yox, yəni tənbih elədi. Həm tənbih etdi, həm də ki, onun gələcəkdə fürsətçil olmamasına icazə vermədi. Çünki o, bu günlərim o kartı elə vuracaqdı. Sabah avtobusda o cür istifadə edəcəkdi və vərdiş həm də o gələcəyi cinayətə doğru gedə bilər. Doğrudan da. Buyurun, nəsə, Bəhtəgül xanım. Bağışlayın mənə, o ata-oğul münasibəti deyirsiniz. Mənim yoldaşım, mənim oğluma hansı münasibəti bəsirdi? Araq içəndə deyirdi ki, gəl otuğu mənə iç. O istifadələrini o məcbur edirdi ki, qoy öz yollansansın, amma mən oğluma. Da onlar deyil. Bəli, amma mən oğluma deyirdim ki, oğul, o mənim talihimə yazılıb, bəxtimə çıxıb. Sizə bağışlayın, dünyaya mən gətirmişəm. Sabah deyərlər ki, bu talihinə çıxmışdı pis idi. Bəs sən söz verdiyin oğul niyə oxşadı? Sən elələ ki, heç olmasa mən adımı doğru. Bəli, heç olmasa sən elələ ki, camahat ondan danışanda desin ki, hayf o uşaqdan o atanın oğludur. Həmin sözdə mənim kəndim deyir. Deyir, hayf ki, o uşaq o atadan əmələ gəlib ki, elə mənim uşağımın hörməti var, xətri var. Amma mənim uşağım belə deyirəm, amma mənə sən taşlarımın dələ qoymamışsan, taşların günü saxlamışsan. Amma məktəb qabağında, bir kafe qabağında uşaqlar atamı elədi deyən də deyir mən, həməşə gözüm dolub. Tanır. Həməşə gözüm dolub ki, mən atamdan fəxrindən danışa bilməmişəm. Ya atam mənimi elədi, o elədi deyə bilməmişəm. Uşaq üçün o çox ağır da, ata barədə. Gör nə qədər zərbədir bu. Mən təzə dünyasını dəyişib, bacım yoldaşı dünyasını dəyişib, onun nəvəsi var, 5 yaşında. Deyir, babam mənim əhqabımı üfürdü, ora qoyurdu. Mən 8 yaşında mən belirir ki, bizim babamız nənə bizə niyyət eləyirdi, başımı yarırdı, payanı vurdu, belimi atırdı, keçid amı deyirdi ki, atırdı, ora ağzını bağlıydı, deyirdi, mənim uşağımı verməsəm ağzını açan mərsiz, mənim uşağımı onunla nə tərbiyə götürsün, nə ata bana münasibət eləsin. Əgər mən icazə versədim, mənim oğlum da bəlkə də o yola düşərdi, o cızla gedərdi. Amma mən dedim, bala, sən kənara. Oğul, başla dedim, sən o yolu gedmə. Sən bərək Allahı qazan. Neçə yaşı var indi oğlunuzun? Oğlum 91 təbəllüddür. Evlənib də mi? Bəli, 2 uşağı var. Bir oğul, bir qızı var. Bir oğul var, bir qızı var. Bəli, bir 10 yaşını çıxmadı. Qızınız ardadır, bəli. Qızım, bəli, biz evdən, indi qoy bunu da açıqlamasını verim, sonra mən yalan çıxmayayım. Biz evdən çıxmışıq, deməli, avqustanın 3-ü günü, sonra bir də qayıdı, bir də çıxmışıq, haradasa bir 13-14-ü belə. Ondan sonra yanvar ayının 3-ündə mənim qızım başqa bir adamdan ailə həyatı qurub. Boşanmışdı? Bəli, boşanmışdı, boşanmışdı. Dəqiq boşanıb? Dəqiq, dəqiq, 100%. Nə vaxt boşanmışdı? O qədər belə təəccüblü hallarla rastlaşmışsınız, indi inanmırsınız. Mənim qızım bir lişangə... Uzatmayın, nə zaman boşandı? Tarixini deyəməyəcəm, deməli... Yəni, bir il çəkdi, yoxsa çox... Bir il iki ayın gəlini oldu, bir il iki ay müddətində. Bir il iki ayın gəlini oldu, yox, yola getmədi, deyirdi. Onun, dedilər ki, uşağın olmur, türklər bir söz deyirin. Uşağıma çox pislər, zürümlər, zətlər götürdüm, gəldim. Götdüm, gəldim, ziyadırdı, qardaşımın oğludu, qardaşımın xanımı qoymadı, yaşasın. Götdüm, gəldim, bir lüçay evimdə oturdu qızım, bir lüçay evimdə saxlamışam, gül kimi bala saxlamışam, gedim mən kəndimdən, elimdən hamısına soruşa bilərsiniz, mənə də soruşa bilərsiniz. O əxlaqsın danışıqlarını soruşa bilərsiniz. Sonra bir il... Bir il üç ay oturandan sonra... Yox, bir il iki ayın gəlini oldu, gəldi, bir il üç ayda oturdu. Bir il
Mikrofona, mikrofonu harada? Boşandı gedən, yəni gəldi evimə. Bir lüçxan gəlin oldu. Heç nə tələb eləmədim, çünki qardaşım evi idi. Heç nə dava açmadım, heç nə tələb eləmədim. Dedim ki, evi yoxdur. Bu tarihimə yazılmış bir qismətdir. Sonra həmin ilin, deməli biz avqusta çıxmışıq, yanvarına, həmin ilin yanvarı yox, gələn ilin yanvarına qədər, deməli, sentyabrda qızım ailəsi dağılıb. O biri sentyabrda keçib, sonraki yanvarda mən qızıma bir ilçi çıxıb. Tanışlaşmışıq, axtarmışıq, aramışıq. Yox, bir il oldu. Bir il oldu. Bəli. Övladı var idi? Evdə o qədər demişəm, dünyasını dəyişib, o qədər çaşıram o şey. Yəni, bir il üç ay evimdə oturdu, sonra indi bir ildir. Yanvarda bir il oldu ki, ailə qurub, sizə bağışlayın, 8 aylıq hamilədir. Bax, Amel mənim, həyat belədir. Evladı olmayacaq deyərək ayrıldığı doğmalarından, bir yada getdi və orada evlat sahibi olacaqdır. Çox təəssüf edirəm buna ki, doğmalar öz doğmasını... Fəfə xanım. Əmsi, mən gözləyirəm, görüm hansı deyəcək ki, öz əmsi oğluna verib də. Dayısı oğluna. Qohum olmasın da, qohumla evlənməyin də. Dayı da qohum, yaxın qohum. Yox, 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 uşaq olmamaq ondan deyil, Amel bəy. Uşaq ola bilərdi, xəstə ola bilərdi, ayrı bir şey. Amma sırf o dölsüz olmaq məsələsi... O cahilliyidir, gedib bir adam kimi bir həkimdən yoxlanıb çıxmayıblar, bəlkə elə oğlandadır problem, bu bir. İkinci də, görün, 20-ci əsrə gəldik, çatdıq, hələ də bizim bəzi, üzr istəyirəm, dönə-dönə üzr istəyirəm, o amöbə başı olan, beyni olanda, o tək beyinlə, o hücərinlə olan, amöbə başı olan kişilər var və onların valideynləri var ki, evlənirlər, uşaq qızı olanda düşürlər gəlinin üstə ki, sən qız doğursan, a bədbəx, ay savadsız. Bu XY məsələsi bütün daha dünya bunun möhürünü vurub da kişidən asılıdır. Yəni, qızın, övladın, qız və yaxud oğlan olması ancaq kişidən asıldı. Sən qız üzüşdən düşmüzə cəmatın qızının üstə ki, ona görə adam boşuyurlar. Təşəkkür, təşəkkür, Tağım əlim. Gəlin, qısa aramız olacaq, amma Laliyə dəstək olmaq lazımdır. Onun da bir balası var. O balasına görə yaşamaq istəyir. Elə yığılan pullar açıq deyək, 4000-ə kimi bir yığıldı, 6000-ə kimi, 5000-ə kimi, yəni hissə-hissələrlə yığılır, iğniyə dərmana gedir. 15 min manatı bir dəfəlik ödəyən oğullarımız olacaq, inanırıq. Bax, indi bu cür müraciət edirik, xahiş edirik. Əgər kimisə gücü çatırsa, bir dəfəlik bu ödənişi vermək lazımdır ki, lailə tezliklə əməliyyat olunmalıdır. Günü gündən isə vəziyyəti gərginləşir. Baxaq, sonra reklamlar olacaq qaydan kimi də Masallının Qızılağac kəndində qeyd aldığımız o dəhşətli anları izləyəcəyik.
070 653 48 69 Instagram'dan Amil Xəlil səhifəsi, o cümlədən qeydiyyat üçün həm mənə, həm də gəl axtan xət danış səhifəsi də aktivdir. Birbaşa yazırsınız, elə birbaşa da orada da qeydiyyatdan keçirsiniz. Qorxmayın, çəkinməyin hər zaman dediyimiz kimi. Masallıda Dadaş bəyin evində qonaq oldu. Çəkiliş prosesində çox məqamlar ortaya çıxdı. Ona görə də çox şərh vermədən istəyirik izləyək, bir yerdə izləyək. Ondan sonra vaxtımız çatarsa burada da bir şərhlər alacağım. Və yoldaşı, bir daha deyirəm, 4 övladını ataraq yoxa çıxmışdı. Bizə müraciət elədi ki, tapılsın, ortaya çıxsın, nələr bəlli oldu, nələr. Baxaq. Bəli, əziz tamaşaçılarımız, bir daha deyirik, biz Masallıdayıq, Qızıl Ağac kəndindəyik, Dadaş bəyin ocağında qonağıq. Əslində, mən indi görüntülər də təqdim edəcəm. Bu evdə o şərait yoxdur ki, olmasın. Hələ bir kənd yeri üçün doğrudan da çoxdur bu şərait. Açıq deyirəm, kənd yeri üçün gəzdik, gördük, ilk dəfədir bax, bu adamdan da mən söhbət edirəm. Yəni, adam işləyən adam şəraiti də yenə də deyirik, Nurlan görüntüləyib, təbii ki, təqdim edəcəyik. Amma burada bir müəmmalı bir hadisə var. 4 uşaq anası hardadır? Kətdə söz-söhbət gəzir ki, Dadaş, yəni onun həyat yoldaşı, 4 uşaq anasını öldürüb, gizlədib. Adam da bu barədə çıxır efirə və bildirir ki, qoy mənim alnım açıqdır, mənim balalarım yanımdadır və araşdırma da geçsin, görək bu xanım hardadır və necədir. Təbii ki, çalışacaq ki, qarşı tərəfdən də görüşək, açıqlamalıq. Dadaş, nə zaman ailə qurdunuz? 11 ildir. 11 ildir. Sevib ailə qurdunuz, yoxsa tanışlıqla? Elə bir ki, ata-ana, tanışlıqla, ailələrin bir razılıqla ailə qurdu. Yəni, belə deyək ki, indi duraq hər şey pisliklə də keyləmək olmaz. Necə həyat yoldaşı olub? Həyat yoldaşı, bizim çox qalma-qal günlərimiz olub, uşaqlarımız xəstə olub, Bakılərdə mən özüm eləmişəm, mənim hətta maşınım da olub, sürü ilə kənd yerindəyəm, məsələn, qoynum, malım, məsələn, hər şeyim olub. Mən uşaqlara can qoymuşam. Can qoymuşam. Yəni, mənim 24 yaşında özüm maşım olub. Mən can qoymuşam, uşaqlarıma, Bakılərdə mən sağalmışam. Yəni, o da mənim. Keçmə keçdi, o da mənimlə olub. Mən demirəm, etiraz eləmirəm. Ondan sonra, məsələn... Mübahisələr ancaq nə üstündə düşərdə? Mübahisə, heç bir mübahisələrimiz olmayıb. Yəni, bilsən, xırda bir şey olub. Yəni, bu mübahisə olmayıb ki, bu acıq eləyib atası evinə heç bir vaxt gedməyib. Yəni, mən sənə olanı deyirəm, yəni atasından, anasından da soruşa bilər. Heç vaxt o atası evinə gedməyib. Yəni, heç bir ağır bir mübahisə olmayıb ki, bu acıq eləsin, geçsin atası evinə. Olmayıb elə bir şeydən. Yəni, xırda bir şey olubsa, atası, anası gəlib çağırdım, yenə özümüz, mən belə bir insanam ki, mən heç vaxt uşaqlarıma görə, heç mən onu bir də çıtma vırmamışam ki, uşaqlarım psixolojilə çorqanmasınlar. Elə bir şey, yəni söz-söhbət, ağır heç bir qonum qoşu desin ki, əgərsə dadaşın, soruşa da bilərsiniz ki, kimdən deyirsən, həyətdə bir dənə səsi gəlib. Yəni, döyməmişəm mən onu. Xeyr, xeyr, mən onu heç bir şey, bir dənə çıtma vırmamışam, döyməmişəm. Normal yaşı. Normal yaşı. Nə istəyib də, mən onun üçün eləmişəm. Hətta telefon dedi, telefon yox. Düzdür, telefonu aldım, mən nə üçün aldım? Telefonu aldım uşaqların o onlayn dərslərinə görə, birincisiyim, bir də yarımcısıyım. Onun üçün aldım, özü qızın adını almışam. İndi evdir də. Güvəndir. Evdir ki, etibar edirsən ki, yəni telefonda da zəng elim, haradayam, filan, bəs məkəm. Bəs ananızla necə idi münasibəti? Onlarla da pistör idi, onlar pistör idi. Siz ayrı qalırdınız. Mən ayrı qalıram da, məsələn, ata evi ayrıdır, mən ayrı qalım, mənim qaldığım bu. Heç bir şey, münasibətlər heç bir şey olmuyor. 4 evladınız var. Bəli, 4. Biri də birinci evlə rəhmətə gedib, birinci evladı. O 9 ayında. O ilk evladımız. Sonradan Allah Teala bizə 4 evlad verib. Rufanə, yəni, belə deyək də, sizinlə heç bir münaqişəsi olmayıb. Yəni, olub bir mübahisə ayrı, amma dava, əlbəyaxa dava, siz yəni onu öldürəcək qədər bir addım ata bilərsiniz mi? O, atasının anasından soruşa bilərsiniz ki, o bir dəfə inciyib, o atası evinə gedib. Hətta atası, xeyr, atası anası gəlib deyib ki, qızına təmin deyib ki, mən istəyir evdə yemədiyimi, mən gəlib burada yiyirəm. Mən istəyir evimə, atası deyib, mən evimə almadığımı, mən burada alıram. Yəni, dadaş səhərsini alır, qızına deyib. Bu, bir sənə tənəndə, amin mənim, bu, heç atasının anasını da bu qız saymayıb.
Məsələn, əvvəldən bu yəni açığı deyirəm. Heç bu il ərzində anası gələn neçə dəfə gedərdi. İl ərzində anası gələ bu bacısızlıq olanda mən özüm həmişə göndərərdim. Yəni meylli idi getməyə, yoxsa heç getməzdi. Bunlar bir ara ki olurdu ki, çağırdılar ki, həb gəlcəyinə məcbur edirdilər. Məcbur edir. Bizim də burada atasının, anasının da günahı var ki, onu məcbur edirlər, gəl. Mən dedim ki, niyə gedirsən ki? Məsələn, elə vaxt olub ki, uşaq qızmalı, bu məcbur edib ki, gəl. Ya bacısı gəlib, məcbur edirlər ki, gəl. Deyirəm, nə üçün uşaq xəstə, məsələn, körpə, qızmalı, sən niyə gedirsən? Nə bilim, üzün gözün cırırdı, burada ki, eləyir ki, mən hökmən gedməliyəm. Ata, ana buna deyir ki, gəl. Yəni, onu deyirəm, anası burada çox mu, yəni, taksirkardır. Üzün gözünüzə gəl, mən də evdə söz söhbət olmaz, maşın çağırardım, uzaqda bizdən. Göndərmişəm, get. Yəni, get, axşam çağır, məsələn, gəlib. Bax, belə şeylər olub. Yaxşı, heç sizə demədən Rüfanə harası gedibmi indiyə kimi? Məsələn, gələsiniz ki, evdə yoxdur. Yox, elə şeylər mən açığı deyim ki, durub hər şey deyim. Yox, olmuyor belə bir şey. Hətta evdə, məsələn, biz, mən heyvanı da saxlayıram, məsələn, malqaram da var. Demək, yəni, evdə bir ağartı bir şey, məsələn, süt ya nəsə satanda da məhv oynar. Amma axır zamanlar bu 4-5 ayın ərzində evdən də oğurluq edirdi. Oğurluq da olur. Yəni, mən pullarımı, məsələn, üçün, mən qoydum, gördüm, pulum yoxdur. Dedim, harada, deyir, hər gördüm. Sonra belə oldu. Götürmüşəm, niyə eləmişəm? Pul yığır. Belə bir şeylər, amma qabaqlar yox idi. Axır zamanlar bunlar, mən buna telefon alandan sonra, bunlar baş verdi. Yəni, axır zamanlar bu pul oğurlamağı, pul yığmağı. Məsəl üçün, uşağa, məsələn, anı məlum, mən bir mat verirdimsə, məktəbə gedirsə, səhər aparırdı. Onu, məsələn, belə deyə, 50-60 qəpik, onun üçün xərcləyirsə, o 40 qəpik, o daha bir özünə. Belə-belə şeylər eləyirdi. Yəni, bir ana, 4 övladını niyə atar? Dadaş nə üçün ən çox danışmaq istəyir? Deyir, məni qınayırlar. Hətta deyirlər ki, sən öldürmüsən, şər atırsan, onu öldürmüsən, yerini deyir. Yəni, gəlib bu kişiyə söz də atırlar da, belə deyək də. Yəni ki, sən öldürmüsən, çıxar da ortaya. Nə deyirlər məsələn? Mənə deyir, atası bir gün zəng gəlib deyir ki, atası zəng gəlib deyir ki, sən bunu niyə axtarmısan? Dedim, necə, mən axtaracağım, mən axtarma vermişəm o dövlət orqanına. Dövlət orqanı axtarır. Yəni, bunlar məndən istəyir ki, sən bizi niyə söymürsən? Sən bizi... Sonra bunun dairəsi var Bakıda, vəzifədə işləyir. Qalib elə, dadaş, sən niyə axtarmırsan? Deyirəm, necə mən axtarmıram? Yaxşı, mən axtarmıramsa, bəs onlar niyə gəlib mənə qoşulmadı? Niyə gəlib mənimlə bir yerdə axtarmıram? Niyə mən bu... Niyə deyirlər öldürmüsün? Dairəsinə söz dedim. Dedim, əgərsə, niyə onlar gəlib mənə demədilər ki, gəl bir yerdə axtaraq? Dayısına demişəm bu sözü. Yəni telefon yazıları var, lazım olsa çıxarır. Yəni, mövzu mənlidir. Amma belə göstəriş verə bilir. Göstəriş mövzu mənlidir. Dedim o, əgərsə bu, o deyir ki, mənə deyir, niyə axtarmışsa? Dedim, yaxşı, mən axtarmıramsa. Bu gəlin mənə qoşulurlar ki, ay dedək, gəl bunu axtaraq. Elə bil ki, bunların toğu itib. Atası indi işlədi, qızın atası. Anası da gülür. Elə bil ki, bunların toğu itib. İtən gününə gələk də, itməmişdən bir gün əvvəl. Yoxa çıxmamışdan, 4 övladını atmamışdan bir gün əvvəl Rüfanədə hansı dəyişiklik var idi, nələr edirdi, evdə iki vəziyyətində? Aynı ol deyim, demək həmin günü. Mən də 4 uşaqdı, məsələn, bəzi kreditlər var, filan var, bəsməkan var. Mən də gedib işləməliyəm, axı kənd yerində fəhləliyə də gedirəm, dənizə də gedirəm, nə odun kəsməyə gedirəm. Yəni, yoxdur da, amma çalışıram, zəhmət adamıyam ki, ailəmi, uşağımı müəyyən qədər bax. Mən soruşa bilərsiniz müəllimlərdən ki, mənim uşağım hansı bir uşaqdan əski geyinib. Dedim ki, mən bu gün gedim, yenə 10-15 manat olur da pul yəni lazımdır. Gündə 10 manat olur, özüm bir suçu bu qasqıq. Mənim üçün həmin günü bax çörək pişirib putovkaya. Mənim üçün yemək pişirib. Yedirməyə çörəmə, mən çörək yemək hazırıb sumkada. Mən geyləmişəm, termosda çayımı qoyub, bükmüşəm. Gedənə demişəm ki, heyvanları dalı həyətə bağlamışam, ona baxarsan, mən gəlincə də, mən də elə vaxt olur ki, gec gəlirdim, həmin vaxtı da neysə gəlirdim, danışacam onu. Bunları demişəm, uşaqlarla evdən ehtiyatlı ol, mən getdim. Vəssalam, mən də çıxıb gedmişəm. Belə yüqəyimə damlı ki, dənizdə, ya bir şey neysə, belə yüqəyim elə bir ki, olur ki, uşaqlar mələşir elə bilməyəm buramda. Həmişə gec gələrdim, saat 1 tamamda gəldim. Gəldim. Elə, vaqatdan içəri gələndə, qapıdan içəri gördüm, bu evin otağının işığı yanıb.
Otağın ışığı yanıb, dedim belə şey olamaz bu vaxtı. Geceydi. Geceydi, bir. Otağın ışığı yanıb, belə şey olamaz. Niyə üçün? Gəldim, əlimdə şey vardı, belə kalçuk bir şey. Bu pəncərə taxıb, bura gördüm, yox, mənə bu ayırən olmadı. Çölə yerinə belə şey deyinsən. Səkmələri çıxartdım, tez təhər çıxdı, gördüm, uşağın bir oyandadır, biri bir anlayadır, biri bir anlayadır, bu nədir, səpələnib. Çağırdım, Rufana, Rufana, ora bura qaçdım, Rufana yox. Dedim də şimdi özünə nəsə bir şey edeyim. Girdim aşağı evlərimizə, baxdım, yoxdur. Sonra qızdı, ikinci avradın yuxarı çıxanı qızdı orada. Dedi ki, ana dedi ki, gedim maşınla gedəcəyəm, kökə alım, sizin için, ata gələndə mən də gələcəyim. Mən də da getdim, baxdım qızıllara, gördüm, yoxdur. Getdim, baxdım əhqallarına, yoxdur. Anasından zəng eləmişdim. Anasından zəng eləmişdim bir kez. Dedim, kızım qaçıb. Dedim, yenə baxım. Getdim damada aşağı o araba. Adamın bir əsgəri yaradı. Anasından deyəni gəldim. Yox, gəlmədi. Gör nə dedi. Anasından dedim ki, gəl də. Dedi, mən gələ bilmərəm. Dedim, ona bu qaynun da, maşının da, oğlunla piyada gəl. Dedi, yox, mən kızım orada yoxdur, mən gələ bilmərəm. Amma bu, ötürən bunun anası. O qədər gələcəyim, anım əllim. Nəysə, getdim damada aşağı, baxdım o araba, gördüm, yox, bu özün öldürənə oxşamır. Oxşamır, getdim gördüm, təzə əhqablarını giyinib, qızılığa götürüb. Oxşum, qız da, uşaq da mənə hamısını dedi ki, hali qızı iş belə. Uşaq da ağlamaqdan qapqara qaralmışdı. Təşdən olar, çövbəşə, bundan su istəyirlər, yemi saat 1-ə kimi olar, saat 8-də bu gedib. İnansın, qapı 3 gün o özünə gələ bilmədi. Gedib qarışıq gətirib, buna su verib, buna yemək verib, ona ana indi gələcək, ata indi gələcək, məsələn belə bir şeylə. Uşaq öylə vəziyyətdə. Özü qaz yana yana, işıq yana yana, sən bunu, hansı bu ana eləyər bunu? Heç kim. Anasına bir də zəng elədi ki, gəl də, gəlim nədir? Dedim, mənim qızım o pis oldu, mənim qızım orada yoxdur, mən gələ bilmərəm. Gələ bilmərəm. Atası da güvar ki, həmin vaxtı Bakıya gedib. Atasına dedi, atası dedi, minlə maşını gəlirəm. O üçün mən də bir şey elədim ki, orada həmin momentdə 19 dəqiqə sonra mən zəng elədim. Daxil işlər nazirində. Məlumat verdim ki, hal qəzəmiş. Onlar gəldi, əməliyyatçılar. İzahatlarımı verdim, olduğu kimi. Uşaq da dedi ki, bəs atam, dedi atın harada idi, atam çöldə idi. Yəni, ona hamısını, uşaq özü də həmin momentdə, anam necə, hamısını verib də olar ki, idi. İzahatlarımı verdim. Bunlar o ana bir ana baxdılar ki, dedi, baxıyor ki, dedim, hara çeyirsiniz, yoxdur, siz problem. Amma bu adam geyinib gedib. Yəni, hər gün. Sonra çimib, nəm çimib, saçını fenləyib, kremlənib, laklanıb, nə bilim, bəzənib. Sonra sizə sonradan bu dediklərinizə inanmadılar da, belə başa düşdüm. Ona görə bu ölüm işini atdılar ortaya. İnanmadılar, əlbəttə inanmırdılar. Bunun yezinələrisi Əli var, Lələ var, əsgərdir, Lələ deyirlər. Əvvəl inanmırdı. Bunlar 9-cu günü polis çağırdı ki, 8-ci mən gəldi cinayət axtarışı ora-bura. Nəsə şeylədi, getdi, ökür. Mən də o məlumatları verdim ki, bəs belə. Onlar da mənə deyir ki, çıx get, dadaş get. Ölüm söhbəti nə zamandan çıxdı ortaya? Ölüm söhbəti, bunlar demək olsun, Amir müəllim, bunlar ayın 9-u, axşam, mənə çatan məlumatlara görə, həmin bu yezinə olub, Lələ, Atışırın, bir də Könül, qızın atası, anası. Bunlar gediblər Bakıya. Gecəndə orada qalıblar. Bunlar qızların görüblər. Ehtimallara görə ya bunlar qızların gətiriblər, başqa yerdə bir gizlədirlər, ya da ki, gedib qızı orada görüblər. Bəlkə doğrudan da ölüb qız. Yox, elə bir şey. Təhqiqat yox, təhqiqat danışıb axı. Yox, ondan sonra bəlkə... İndi onu, yox. Qızı, yox, qızı ölüb. Bir şey var da, əgər onlar tapıbsa, gətiriblərsə, demirik, siz tərəfindən. Yox, mən. Qisas alan ailəyə oxşuyurmu? İndi bizim belə deyək də. Yox, indi bilirsən nə edirlər, amma müəllim, mənim olay bir nəsildir, böyük bir tayfadır. Mənim inansın evimi yandırardılar. Bunu danışmaqda məqsədim odur ki, göz qabağındadır hər şey. Dörd uşaq, bu adam atıb gedib, bu adamın analıq hissi yoxdur. Hətta təhqiqatçı dedi ki mənə, bu ana gərək bu dörd uşağı atıb gedibsə, o ana ruhu xəstə olmalıdır. Mən avara olmuşam, çöldən, çövərdən, mən onları saxlama, bunlar uşaqlar təhsilindən qalıb. Bunlar mən elə uşaq yetişdirdim ki, cəmiyyətə uyğun olsun, bunlar oxusun. Uşaqlar indi təhsilindən qalıb, özüm çörəkdən qalmışam, çıx üzə, izahatı ver, öz xoşuna gedmirsənsə, get,
Eğer hoşuma sadece bir söz demirse, öz, demirsen o icaza şey vardı, gidin özü koşuvada. Ama sabah 5 gündən sonra mənə baş ağrı vermə cinən. Kətdə də onlar tərəfdən kəndə məlumat yayırlar ki, görür ki, kızım tapılmayıb, ölüb. Hətta onu deyim ki, faklar var, sübutlar var. Olan adamları gəlib, kanallar manallar gəzirlər burada, bir qamışdıqlar zadışı. Görür ki, dadaş öldürüb, atıb ora. Deyirlər ki, görür ki, yox, dadaş bunu öldürüb. Atası da, anası da bilir hara getdiyin, yerin də bilir, kimlə getdiyin, hamısı bilir. Hamısı bilir. Amma ki, nəsli bunlar, bizim bu kəndi, onlar alladırlar. Bu bir cür deyirlər, görür ki, ölüb. Amma bilirlər, bu vaxtda kəndi, nəsli alladırlar ki, qız tapılmır. Kızın gör, ama kızın yeri yurdu bilinir. Tapılmır. O ifadeyle bu vaxtda kendileri hamısını deyirlər. Özlərin yani doğrulmaq istəyirlər. Özlərin doğru qələmə çəkmək istəyirlər. Ama farklı subut burada ki, dörd uşağı atıb bu ana gedib. Mən onunsa da saxlandırıram. Ama qaldı ki, çıxsın ortaya. Bu ana, bu uşağı, bu analıq hüququ yoxdur. Yani Dadaş Bey deyir ki, bəzi sənəd işləri də var. Məsələn, uşağın məktəbə getməyi təbii ki, bu da cavan adamdır. Evlənəcək necə lazımdır. Bu Rufani ilə iş bitmir. Amma Rufani, sən 4 balanı atıb getmirsən. Mən düşünmürəm ki, yəni bunu heç bir ana edə bilməz ki, bütün kənd bu barədə danışır və sonradan sən hardansa çıxarsan ortaya və deyəsən ki, yo bu dəfə aparıram. Sabah kim garanti verir ki, sən yenə də harasa qaçacaqsan və bu balalar küçədə qalmayacaq. Və nənəsi də yəqin ki, deyib mən baxa bilmirəm. O ana nənəsi. Anası. Qız uşaqların dedi ki, mən hətta dedim ki, aparcınla evində saxla bu bir müddət. Dedi ki, mənim çörəyim yoxdur, mən bunlara verə bilmərəm. Hətta dedim ki, çörəyi də verirəm. Atasına dedim, apar saxla. Bunlar bir sənə dənədi, Amil müəllim. Bu, bilirdilər bu qızın, nə bilim, bir sənə dənə, inatkarlığın. Bu inatkar idi, öz egoistliyində, yəni öz ata-ananın da sözünə baxmıyor bu. Bu ata-ana da imtina edib. Ata-ananı, məni, uşaqları... Bak bu cür şəraiti, heç bak, məsəl üçün, duraq, orta yaşayışdır. Məsəl üçün, kənd yeridir də bura, mən şəhərdə qalmıram ki, məsələn, bu otaqlarımdır, bunu kuklama gircindən, yəni suyuna kimi yuxarıda, məsəl üçün, kənd yeridir də, 10-da 15 deyil varsa, bir də mənimdir. Bir var, damda qalam, daşda qalam, bir geliyəm, Allah'ın üçün, həmin vaxtı mən təqiqat sayı da geliyəm, karşıqa şişənən, məsələn, xaldin kimi də hər şey, mən hər ay, Hətta onun dayısı var ki, xaltur eləyir masalı qızlar. Dedi, dadaş hər ay onu bazara yətirirdi, maşının dalını doldurub, aynı onunla ev aparırdı. Dəhşətli məqamlardır. Həqiqətən Rufani 4 övladı var. Heç olmasa Rufani, eşidirsənsə yerini bildir. Yəni yoldaşın, rəsmi olaraq hələ ki yoldaşın səndən müəyyən sənədləri istəyir ki, bu uşaqları müəyyən gələcək üçün. Onsuz da əgər deyildiyi kimidirsə veriləcək 120 manat, nə olsun 195 manatdır, 194 manat da alimət. Rayon yerlərində bu cür deyil. Rayon yerlərində 4 uşağa görə sən 400 manat uzaq başa ala bilərsən. Bu reallıqdır, amma sən onsuz da baxa bilməyəcəksən buna. Bir gün ne çıx, hətta biz balaların xatirinə, uşaqların xatirinə sənədləşmə işlərində sənə kömək edərik. Barif, gəl, vəkil ayıraq, sənədləşsin. Uşaqlar məktəblərində təbii ki gedirlər, müəyyən prosedur var da sabahlarım bu uşaqlar üçün müəyyən qanun çərçivəsində addımlar atılmalıdır. Buna görə axtarır səni və biz də kənddə də soruşduq, yenə də indi kadr arxasında bizimlə söhbət edən adlarını çəkmirik. Əksəriyyəti elə dedi ki, öldürülüb, bu cür deyirlər. Öldürülüb. Amma sən sağsan, təbii ki, sağsansa, lap belə verim sualı, sən sağsansa ortaya çıx, müvəqqəti çıx, yenə də, belə deyim, davam edin də, yenə də həyat sizindir. İstəmirsiniz, təbii ki, bu sizin öz fikrinizdir. Amma bunu qanunla da etmək olardı. Adam lap, əgər dediyimiz kimi, düşünərdi və o cür. Mən müəyyən şeyləri, təbii ki, Teleradio Şurasında qaydaları var. Mən istəmirəm çox danışım, başqaları kimi çox şey danışmaq olar burada. Səni bu dəqiqə yoldaşın bu məsələyə görə axtarır. Bax, bu məsələyə görə. Bir daha deyirəm, şərait göz qabağındadır və Dadaş bəy də qeyd edir ki, arada görürəm ki, onun qohumları
gəlir, yəni bəyin sözü belə deyir. Onun qızın yaxınları gəlib burada arxları axtarır, keçir yuxarıda evin sağın solunu axtarır ki, bəlkə dadaş öldürüb onu bastırıb. Bu cür söhbətlərə son qoymaq lazımdır. Amma övladlarının da yan otaqdadır. Mən biraz əvvəl gördüm və övladların da kifayət qədər yaşdadır. Əvvəl 10 yaşlı uşağın fikrini öyrənirdilərsə, indi 6-7 yaşlı uşağın fikrini öyrənirlər. Yəni onlar hər şeyi gördü. Onlar hər şeyi gördü və mən deyərdim ki, sən əgər sağsansa, övladlarının gələcəyini düşün. Aparıb təbii ki, bundan sonra sənin baxmağın sual altındadır, amma balalarının gələcəyini düşün. Yoldaşı müraciət edib bizim verilişə və bildirir ki... Mənim kızım evimdədir, yalandan deyir. Biz buradayıq, görə bilərikmi? Evimdədir də, görsədimirəm. Bəlkə siz müsahibə verəsiniz, çünki sonra deyəcəksiniz... Nə müsahibəsi var ki? Mənim indidib uşağımı yoldaşı sürüyüb, gedə onun qonun qoysundan soruş. İndidib, sürüyüb, təqqir qalın, 40 gündür onun evində edib, bir dənə papaq aldığın üstə uşağıma əxlaqsız-əxlaqsız sözlər, o pozğun-pozğun sözlər deməmiş qalmayıb, uşağımı saxlamışam, özünə gəlsin uşağım... Məhkəməyə verib, boşatdıracaq, uşaqlarımı da alacaq, rədd olsun başımdan. İndi qızınız yanınızdadır, səsini eşidə bilərik. Qızımın nə səsini verirəm, gələcəm polisə gedəcək, izahat, əzəli şikayətini verəcək, qutardı getdi. Uşağım evimdədir. Bəs niyə getmişdi gecələ? Hara getmişdi axşam-axşam? Tapılıb da deməli. Heç kimə gedməyib, qohumumun evinə gedib, gizlənib. Deyə, mən anamın evinə getsəm, onu gətirib verəcəklər ora. Mən də yalvardım, yaxardım, balam, nə istəyirsən, sənsin, eləyəcəm, boşatdıracam, rədd eləyəcəm həyatımdan. O da mənə razılaşıb gəlib yanıma. Aparacam səhəri, şikayətimi də verəcəyəm, boşanma ərzəmi də verəcəyəm, geçsin neyini verəsin. Yəni, bəs kətdə də belə söhbət gəzirdi, biz də soruşduq. Sizdən çıxıb bu söhbət, kimdən çıxıb? Deyiblər, Rufanəni öldürüb dadaş və axtarırlar. O gedib gizlənmişdi, mənim uşağım elə tərbiyəli, elə sağır adamdır ki, inanmadıq ki, özü cürət eləyib evdən çıxar. Hamı, bütün kənd dedi ki, onu o öldürər, o özü çıxa bilməz evdən. İnsan uşağım mənə nələ qaçaqladı, dərdin dedi. Uşaq mənimdir, nə polisə istəsəm, apararam, istəsəm, mən verdim şikayəti, o da gedib şikayət verəcək, boşanma ərzəsi verəcək. 4 balasını niyə atıb getmişdi? 4 balasını canın dişinə görüb, gücü tatmır, canın götürüb, əlindən verəm uşağım, ağzına qan tökülə, canın götürüb, qatırıb. Bəs burada dedilər, anası da axtarırdı, onda necə, siz onda bilməmişsiniz? Anam, mən də axtarırdım, nöşə axtarmırdım uşağımı. 3 gün sonra uşağımı ulaşmışam, uşağıma tapmışam ki, uşağımı cəhənnəm olsunlar. Uşağım qoy özünə qalacaq, dedi, şikayətimi verəcəyəm, boşanmasını da verəcəyəm. Yaxşı, axtaranda niyə evə, ev yaxınlıqdadır da, sizdə bildiyim qədər, niyə gəlməyib evə birbaşa bakıya qaçıb? Mən dedim ki, 4 dənə uşağım var, ölsün də burada öləcəksən, günah mənimdir. 40 gündə onun xarabasındaydım. Əri tübülsə, başa sünnətir adamdır, bir kişi ki, a**ın görsə də, mən elə adam tanımıram, getsin qardaşar var. Başın bir olduğu qardaşa, ən tozğın, əxlaqsız adamdır, heç onunla oturub durmağa ləyəq olan. Bəs, niyə qızı verdiniz vaxtında dadaşa? Bilməmişəm, tanımamışam, yaxşı adam kimi tanımışam. Əvvəl necə idi, Könül xanım, əvvəl necə bir kürəkən idi? Əvvəldən mındar olub qardaş, toyun günü ağzı bizi nə günə qoyub, oturub başımıza vurmuşuq. Toy səhəri nələr bizə eləyib, onu Allah bilir. Toydan bizdən uşaq olub gündə qətib qapma atıb, sonra qəlb yaltarır. Xəstədir, xəstə, dəli. Mən onu deməli, bir şey geçsin, versin həkimə, yoxlatdırsınlar. O adam dəlidir. 5 dəqiqə elə mehriban olur, deyəsən, ürəyimə soxun bunu. 5 dəqiqə törülür başqa. Heç bir danışıq, bir 3 ildir, nə olar ərar vaxtı. 3 ildir də ki, deyəsən, şəkulü təqəcəm, qoyacam telefonlara. Nə olub, canın qutarmaq üçün, nə inib, canın qutarmaq, ondan qutar, xilas eləmək üçün. Mən dedim, 4 dənə uşağım var da, xilas eləmirdim. Deyədim, nə cürdür, döz. Xəstələndi, bərəm xanada yatdı, gəlib orada hücum çəkirdi üstümüzə. Könül xanım, mən sizə inanıram, mən sizə inanıram, amma telefonlandı da video deyil ki, səsini eşidə bilərəm mi? Mənim yiyən məni doğru. Rıfanənin bir səsini eşidə bilərəm. Mənim qızım danışmaq istəmir, özümlə gücünlə danışır. Qan qusur. Mən uşağımla danışmaq, yaparım, dispanseri yaptıracaq. 2-3 gün özünə gəlsin, gedib izahatı verir. Qan qusursa indidən xəstəxanaya deyək, yerləşdirək də. Bax, bunlar nə danışmamı, hamısı yalandır.
Kənd cəmaatı anonim də olsa zəng edib bizə məlumat verəcəklər. Mən də o zəngləri anonim olaraq qoruyacağam. Xahiş edirəm kənd cəmaatından izləyənlər bizi zəng eləsinlər, məlumat versinlər. Mənim məlumat almaq, yaymaq hüququm var. Danışığından bəllidir. Danışığından sən demə bəlli oldu ki, əziz tamaşaçılarımız elə çəkiliş prosesində heç adam da bilmirdi. Rüfanəni deyir gətirmişəm evə. Rüfanəni deyir evə gətirmişəm, tapılıb. Amma deməli ölüm işi artıq sondur. Dayı ölmək xəbəri yalandır. Amma Rüfanəni gətiribsə çox maraqlıdır. Gətir bir yoldaşı. Polis də bilmir. Hətta üstə gəl, siz məlumat verərsiniz polisə ki, indi anası deyən vaxt gözünüz aydın. Əsas odur ki, ölüm söhbəti bu kənddən də qalxdı. Yox, eləyərsiniz biz gələndən sonra. Eləyin, deyin ki, bu cür olub haqqı hesab. Və üstə gəl, kənddə gəzən bu söz söhbətlərə də son qoyuldu təbii ki, ölüm işi ilə bağlı. Uşaqlar yan otaqdadır. Mən indi göstərəcəm təbii ki, Allah köməyin olsun. Balaların üçün mübarizə apar. Nə danışıbsa, o hamısı yalan danışır. Bax belə, bax bu məqamlar bəlli oldu. Vaxtımız çox azdır və gördünüz çəkiliş prosesində xanım dedi ki, axtarışa ehtiyac yoxdur, qızım gəlib, sadəcə döyülüb, söylüb, belə dedi, baş götürüb gedib. Sonra bu barədə danışarıq, vaxtımız çox azdır. Təşəkkür edirəm gəldiyinizə görə, hər birinizə minnətdarıq. Sizlərlə yenidən danışacaq, qoy bir rəy gəlsin Daxili İşlər Nazirliyindən bizə, sizə məlumat verəcəyik. Gültəkin, təşəkkür edirəm. Gəldim, bu gün də bizi ziyarət elədin, minnətdaram. İnşallah hər şey yaxşı olacaq, narahat olma. Gələcək evinizdə bir çay içəcəyik və hər şey qaydasında olacaq. Doğrudan da qısa olaraq deyim ki, çox yaxşı anadır. Həqiqətən, çox yaxşı bacı olub. Mən o dəfə də o söz dedim. Sadəcə mənim bir sözümlə inciyib ki, siz niyə nəsə tərəfin saxlamışam, nə dəsə, bilmirəm valla. Bugün, dünən yediyim, bugün yadımdan çıxır. Mən Mahirəm, bir də o... Nə deyərdin? Qısa denə sağollaşırıq. Mən Mahir üçün dəstək olan qızlara üzümü tuturam. Yəni evlənmək istəyən var Mahirlə? Bəli, onun üçün zəng vuran qızlara üzümü tuturam. Qorxmayın. Mahir sizə telefonu da özü alıb verəcək şəxsən. Ürəyiniz nə istəsə sizə qoyacaq geyindirmə. Efirdən elə danışmağına baxmayın. Elə şeylərə, yəni pis baxmır da, yəni... Yaxşıdır, amma... Hə? Amma... Amma Allah Mahirə can sağlığı versin. Yox, deyir ki, mən istəmirəm qızlar gəlsin. İki qız çıxıb, deyir, bədbəxt eləməsin qızlar özünü. Niyə belə fikrini dəyişdirdin sonradan? Mən deyirəm də, qızlar özləri başa düşərlər, mən onlara nə deyirəm? Hə, yəni, özlərini bədbəxt eləməsinlər. Hə, mən qızlara bilirəm, qızlar özlərini başa düşərlər nə deyirlər. Amma deyim ki, xaçmazdan da biri sənə içi düşüb. Xəbərin olsun, vallahi billahi. Biz efirdəyik, Amir mən. Özüm elə elçi gedəcək yaşdayam. Qəşə. Bax elə bununla da sağ ollaşırıq. Salamat qalın. Təşəkkür edirəm. Sağ ol canım, sağ ol. Salamat qalın, salamat qalın.